Xoş gördük hər birinizi. Mənim adım Fariz Cəfərov. Bu günləri layihə idarə etməsi üzrə təlimi mən aparacağam sizindən. Mərkəzi Bankın əməkdaşıyam. Strateji İdarə Etmə Departamenti üzrə çalışıram. Azərbaycan, Qafqaz və Xəzər Universitetində Strateji İdarə Etmə Biznes Kommunikasiyaları üzrə MBA və bakalavr tələbələri artıq 2 ildən çoxdur tədris aparıram. Bakalavr təhsilimi Dövlət Dərçilik Akademiyasında almışam Azərbaycanda. Magistr təhsilimi MBA İngiltərədə Webster University-də 2 illik təhsil almışam. Hal-hazırda AEA-in rəqibi, daha çox rəqibi yox, əməkdaşı deyərdim, Azərbaycan UK Alumni Association-ın 1 il üzrə sədriyəm. Və mənim haqqımda qısaca bu qədər və bu günləri layihə menecmenti haqqında söhbət edəcəyik. Nəzərə alsaq ki, artıq 8 dəqiqə gecikmişik, bu o deməkdir ki, 8,32% ümumi layihədən geri qalırıq. Və bu isə kifayət qədər böyük bir göstəricidir. Ümumiyyətlə, layihə deyəndə nə başa düşürsünüz? İstəyərdim, hələlik hərənizdən bir neçə dənə informasiya alım, sonra davam edəyim. Məsəl üçün, siz layihə deyəndə nə başa düşürsünüz? Aha. Salam, buyurun. Məqsədə çatmaq üçün gedən yol. Daha sonra? Hər hansı bir ideya, məsələn, plan şəklində. Planlaşdırma. Aha. Daha sonra? Heç kimdə ideya yoxdur. Siz xanım? Başlanğıcı və sonun prosesi. Başlanğıcı və sonun prosesi. Çox gözəl. Başqa kim nə deyər? Siz? Bir qrup insanın, yəni komanda işi. Komanda işi. Əslində, bütün bu deyilənlər hamısı doğrudur və layihə, ümumiyyətlə, layihə deyəndə layihənin həmişə başlanğıc və son tarixi olmalıdır. İlkin definisiyonu budur. Başlanğıc və son. 3 əsas xüsusiyyəti var. 3 əsas xüsusiyyətdən biri başlanğıcı və sonu olmasıdır. Məsəl üçün, gündəlik biz dururuq, dişimizi yuyuruq. Bu layihə deyil yəni. Çünki layihə elə bir şey olmalıdır ki, onun məhsulu unikal olmalıdır. Yəni, bir dəfə olmalıdır. Digərlərindən fərqli olmalıdır, digər nəticələrdən fərqli olmalıdır. Məsəl üçün, deyək ki, Kristal Hall-un tikilişi Azərbaycanın unikal layihədir. Hər hansı bir körpünün tikilişi digər körpülərdə mütləq şəkildə nəyə isə fərqlənir. 1 cm asfalt çox tökülə bilər, bir dənə sütun artıq ola bilər, içində qrabil 1 kg da artıq ola bilər və s. Yəni, unikaldır, yəni özünə məxsusluğu var. Və birinci xüsusiyyət, deadline və hədəflərin bitmə tarixi, yəni müvəqqətidir. Hər bir layihə müvəqqətidir, çünki onun başlanğıc və son tarixi var. Bu ola bilsin 1 illik olsun, bu ola bilsin 2 illik olsun, ola bilsin 1 aylıq olsun və s. Məsələn, Business Academy-nin özü bir layihədir və layihə idarə etməsi təlimin özü bir layihədir. Çünki konkret başlanğıc tarixi var, saat 2-nin yarısı başlayacaq və 4-nin yarısı bitəcək. Və bu layihə idarə etmə təliminin konkret məqsədi var. Və hər bir layihənin də məqsədi olmalıdır. Məqsədsiz layihə yoxdur. Yəni, objektiv deyilən bir şey var ki, bizim roadmap olmalıdır. Bir nöqtədən başlayıb, hər hansı bir nöqtəyə gedən. İki nöqtədən digər nöqtəyə gedən yolda buna deyirlər vision, strateji baxış. Bu baxış iki nöqtəni birləşdirən məsafə isə bizim sonda məhsul əldə etməyimizə gətirir. Yəni, məqsədimizə çatır. Məsəl üçün, bir layihə deyək, bugünkü təlimin özü, layihə idarə etməsi təliminin məqsədi ondan ibarətdir ki, İştirakçılara layihə idarə etməsi haqqında ilkin məlumatların verilməsi və onlarda layihə menecmenti haqqında informasiyaların artılması. Məqsəd bundan ibarət. İndi sonda baxacaq, buna nail olacaq, yoxsa yox. Və bunu da təbii ki, qiymətləndirmək lazım. Növbəti unikallıqdır. Bunu da qeyd elədim. Hər bir layihə fərqli olmalıdır digərindən. Və digər tərəfdən hər bir layihə resursları limitlidir. Məsəl üçün, bu otağa 30-40, maksimum 60 nəfər deyək ki, daxil ola bilər. Bir proyektorumuz var, bir kompüterimiz var və s. və s. Yəni, limitlidir. Bir təlimçi var. Hər bir layihədə limitli resurslar olur. Və bunların da toplamı ümumi formalaşdırır büdcəni. Çünki hər bir saydığım itemslar, hissələr sonunda toplanaraq hər hansı bir qiymət formalaşdırır ki, bu qiymətin nəticəsində də büdcə formalaşır.
Layihələr. Bu layihə London 2012 layihəsidir. Və layihənin ilkin başlayanda nəzərə tutulmuş ki, 8.9 milyard pul gedəcək bu layihə ilə bağlı. Və layihə, hətta mən təhsil olan dövrdə başlamışdı, 2008-ci ildən. 5 il ərzində bu proses gedirdi və layihənin tərkib hissəsi həddindən artıq çox idi. Bunun marketing hissəsi var idi, PR menecmenti var idi, bunun idmançılarla işləmə var idi, dünyanın müxtəlif ölkələrində olan olimpiya komitələri ilə işləmə var idi. Həddindən artıq dərəcədə sub-functionlar deyilər, sub-produktlar, yəni alt hissələr, aktivitilər, çoxlu hissələrdən ibarət. Və bu layihənin bitəndə, yəqin ki, çoxunuz izlədiniz televizordan, hadisələr necə cəryan eləyirdi və bir prosesin bitməsindən sonra öbürsü proses necə başlayırdı. Yəni, hər biri bir-birindən asılı olan proseslər idi. Və layihə bitəndə çox hallarda layihə həmişə over budget olur, yəni büdcədən artıq xərclənir. Amma bu layihə çox maraqlıdır ki, under budget oldu. 390 milyon pul artıq qaldı. Və unikallığı ilə fərqləndi. Bu gördüyünüz stadion sıfırdan tikildi. Həmin ərazidə 3 dənə metro stansiyası çəkildi. Bir mindən çox binalar tikildi, yaşayış binalar tikildi, yollar çəkildi. Temza kanalının bir hissəsi dəyişdirildi istiqaməti ki, bu ərazidən keçirdi. Başqa bir sahə keçsin və s. və s. Layihə həddindən artıq böyük. Buna mega layihə deyilir. Əgər layihə 1 milyarddan çox dəyəri varsa, buna mega layihə deyirlər. Azərbaycanda da mega layihələr artıq çoxdur. Bunlardan biri də Ələtdə dəniz şəhərində Palma, növbəti Palma adasının tikilişidir. Haradasa 100 milyarda yaxın qiymət hesablayıb adam. Digər bir layihə isə Baku White City layihəsidir, yəqin eşitmişsiniz. 222 hektar ərazini əhatə eləyir və bu qara şəhərin sökülməsi və onun yerində yeni bir şəhərin salınmasıdır. Şəhər də 5 hissədən ibarət olacaq. Və orada fransız məhlələri, Avropanın müxtəlif şəhərlərinə və ölkələrinə uyğun olan infrastrukturlar, şəhərlər, yaşayış məskənləri, hətta tramvay xətti çəkiləcək və s. və s. Yəni, həddən artıq böyük bir layihədir. Onun içərisində nəqliyyat layihəsi var, onun içərisində bina tikilişi layihəsi var, onun içərisində sosial layihələr var, ağaçların əkilməsi var, parkların salınması var. Yəni, bir-birindən asılı millərlə layihədən ibarətdir ki, bunu da təbii ki, adı. Bunu danışacağıq. Bir layihə skopuna görə proqrama çevrilə bilər. Əgər onun tərkibində çoxlu layihələr varsa, mütləq halda o proqrama çevrilməlidir. Proqram isə portfelə bağlanacaq. Bu haqda da danışacaq. Portfel menecmenti proqramları idarə edir, proqram meneceri isə layihələri idarə edir, layihə meneceri isə təbii ki, layihələrin idarə etməsində məşğul olur. Crystal Hall. Crystal Hall-u nəyə görə bura daxil elədim? Bilirsiniz ki, bu layihənin binanın tikintisi həddindən artıq qısa bir vaxtda baş verdi. Noyabr ayında başlanıldı və mayda bitdi. Yəni, haradasa 7 ay civarında bir zaman çərçivəsində bitdi. İndi biraz sonra danışacaq. Hər bir layihənin constrainləri var, yəni üçlü maniyəsi var. Maniyənin önbərətdir ki, ya vaxt baxımından limitlidir, ya resurs, yəni bu ola bilər, resurs da ümumi götürək büdcə baxımından, cost baxımından, xərclər baxımından limitlidir. Ya da scope. Scope dediyimiz isə həmin layihənin həcmi. Həcm nə qədər böyüyürsə, nə olur? Zaman çox tələb olunur. Zaman çox olursa, nə olur? Yəni, pul, vaxt pul anlamı baxımından daha çox pul. Bu layihə ona görə statusu baxımından layihələr fərqlənir. Zaman yönümlü layihələr, büdcəyə uyğun layihələr. Layihə var ki, verilir və deyilir ki, bu zaman çərçivəsində dik, bunu tikməlisən. Quality o qədər önəmli deyil. Keyfiyyət önəmli deyil, xərclər önəmli deyil və həcm önəmli deyil. Sadəcə bir ay içərisində, iki ay içərisində, üç ay içərisində bu layihəni tikməlisən, hazırlamalısan və həyata keçirib bizə təhvil verməlisən. Layihə var, kostla bağlıdır. Məsəl üçün, sosial tədbirlər, biznes akademi layihəsi və s. Bunlar daha çox xərcə bağlı olan layihədir. Büdcə formalaşır və büdcə çərçivəsində deyilir ki, bizim büdcə budur. Bu büdcənin tərkibində neçə də təlim sala bilərik, neçə iştirakçı cəlb edə bilərik, hansı yeri tuta bilərik və s. və s. Bir də var skop, həcm. Həcm baxımından da layihələr fərqlənir. Ümumi bir, burada isə ümumi hər bir şey daxil edilir, nələr etmək istəyirsən. Ondan sonra onun xərci və zamanı hesablanır ki, nə qədər vaxtda və nə qədər xərcə başa gələcək. Bəli, bunun başlanğıcı bilmirəm nə çərçivədə başladı. Birinci müəyyənləşdirildi ki, bu layihələr olmalıdır. Ondan sonra müəyyənləşdirildi ki, skopu nə qədərdir, yəni həcmi ona görə formalaşdı. Və yaxud da layihələr var deyilir ki, biz 1000 dənə tələbəni əhatə eləməliyik.
1000 tələbə bizim təlimdə iştirak eləməlidir. Təlimimizin sayı 10 dənə olmalıdır. Sonra baxırlar 1000 tələbənin iştirakı və 10 təlimin keçirilməsi nə qədər xərcə başa gəlir və zaman baxımından nə qədər zamanı başa gəlir. 1 aya, 2 aya. Əgər zaman limitlənməsi məhdudiyyəti verilsə, o zaman həftədə 2 dəfə, 3 dəfə, 4 dəfə və görürsüz bugün 2 təlimimiz var. Görünür ki, burada o baxımdan zaman qısıtlaması var. Başqa bu White City layihəsidir. Web sayt da var. Hamımıza təklif edirəm ki, girib baxasınız sonra. Həddən artıq böyük bir layihədir və hal-hazırda da başlayıb. İlk fransız evləri artıq tikilibdir. Bu qara şəhər, deməli, Amay ticarət mərkəzindən başlayır və Həzəslanova doğru irəliləyir. Yəni böyük bir sahəni əhatə edir. Bakı-Tbilisi-Ceyhan kəməri həddindən artıq dərəcədə çox iştirakçısı olan, həddindən artıq dərəcədə çox riskli olan, həddindən artıq dərəcədə çox insanı özündə birləşdirən böyük bir layihədir. 1730 kilometrdən böyük ərazini əhatə eləyir və layihəyə ərazi olaraq 3 ölkə, amma komanda baxımından isə yüzlərlə ölkə daxildir. Burada BP var, Chevron var, Total var, İtoçu var, Eni var və s. şirkətlər var. Və onların da hər birinin tərkibində işləyən minlərlə xarici vətəndaşlar var. Layihə idarə etməsi artıq neçə illərdir ki, beynəlxalq standartlar çərçivəsində idarə olunur. Layihə idarə etməsinin yəni konkret standartı var ki, layihə nədir? Onun tərkibləri var, onun fazaları var, onun hissələri var, onun komandaları var, menecerləri var, menecer olan tələblər və s. Bunlar hamısı standartlarla tənzimlənir. Dünyada iki standart var, əsas iki standart var. Biri PRINCE2 standartıdır. Bu, təbii ki, əvvəl 1 olub, sonra 2 olub. PRINCE2 nə deməkdir? Project in Controlled Environment. Tənzimlənən mühitdə layihə idarə etməsi. Bu, ingilis standartıdır. UK, British deyək. Britaniya yanaşmasıdır layihə idarə etməsinə. Bir də var PMBOK, Project Management Body of Knowledge. Bu isə PMI Universitetinin Project Management Institute, Amerikan beynəlxalq, bu daha çox beynəlxalqdır və daha çox ölkələrə əhatə eləyir. Və hər ikisinin web saytına daxil eləmişəm, girib tanış ola bilərsiniz. Burada MSP var, Management of Programs, Management of Projects and Management of Portfolios. Hər biri sahəsində konkret standartlar var, burada sertifikat ala bilərsiniz. Əgər bu sertifikatları alırsınızsa, siz gələcəkdə yaxşı bir layihə menecer və s. ola bilərsiniz. Azərbaycanda isə SPM var, School of Project Management, Xəzər Universitetinin tərkibində. Buyurun. Bu layihə BP-nin və onun, deyək ki, mən belə bir material getmişəm, amma bunlar da yox, üzərində yox. BP və digər neft şirkətləri var Azərbaycanda. Bura Sokar daxildir, bura Chevron daxildir, Eni İtaliyadan, İtoç və s. Hətta artıq dərəcədə böyük neft şirkətləridir. Onların sosial Corporate Social Responsibility deyilən bir şey var. Korporativ sosial məsuliyyət layihəsi. Və layihənin həcmi həddindən artıq böyükdür, milyonlarla ölçülə bilər. Və bu məktəbə deməli ESI, Beynəlxalq Training Mərkəzidir. Onlar trenerləri təmin edirlər. Xəzər Universiteti məkanı verir. Və George Washington Universiteti sertifikatları təqdim edir. Və buranı bitirəndən sonra siz MA in Project Management sertifikatını ala bilərsiniz. Yəni artıq magistr dərəcəsidir, sertifikat alırsınız. Və 7 moduldan ibarətdir. Hər modul ayda bir dəfə intensiv olaraq saat 10-dan 6-ya qədər 3 və yaxud da 4 gün əhatə edir. 7 modul və hər modulda cost management, xərclərin idarə olunması, risklərin idarə olunması, cədvəllərin qurulması, negotiation, danışıqların aparılması, kommunikasiya, leadership və s. Böyük bir skopdur. Təbii ki, indi başa düşdünüz ki, layihəyə nə qədər hissə daxil. Bunları əhatə edir. Və əvvəllər BP 70% maliyyələşdirirdi və siz hansısa şirkətdə işləməlisiniz. Mən bunları ona görə deyirəm ki, istəyirəm ki, bizim Azərbaycan gəncləri maksimal dərəcədə daha çox təhsil alsın, savadlansın və bunlar beynəlxalq standartlardır. Siz çox rahat şəkildə BP-də işləyə bilərsiniz, bunu bilirsinizsə, çox rahat şəkildə digər beynəlxalq şirkətlərdə işləyə. Əlbəttə ki, sizin bir green kartınızdır əlinizdə. Hara getdiniz, deyirlər ki, sizi yəni yoxlamadan, test eləmədən deyirlər ki, buyurun gəlin. Və bizdə layihə menecmenti sayəsində işləyə bilərsiniz. 70% əvvəl maliyyələşdirirdi, 30% ya siz özünüz, ya da sizin işlədiyiniz şirkət təqdim eləyir. Və hal-hazırda BP maliyyəni azaldır. 65, 60, 55, hal-hazırda 50% olmalıdır. Layihənin qiyməti isə 9000 dollardır. Kifayət qədərdir, amma mən həmin məktəbdə artıq bitirmək üzrəyəm, o məktəbi də oxuyuram.
kifayət qədər xeyirli bir şeydir. Yəni faydası çoxdur həddindən artıq və sizə tövsiyə edirəm. Əgər çata bilsəz, artıq layihə bitmək üzrədir. Okay, SPM AS saytıdır. Mərkəzi bankda ümumi bizim 9 proqramımız var, 38 layihəmiz var və strateji idarəetmə departamenti olaraq biz bütün bu 38 layihəni monitoring işini həyata keçiririk. İlkin olaraq standartları tətbiq elədik. Standartları biz özümüz öyrəndik. Bizim tətbiq etdiyimiz isə Prince2-dür, ingilis standartlarıdır. Bu və digər standartın tətbiq olunmasına asılı olmayaraq məntiq eynidir. Yəni, layihə necə ki dedik, bayaq ki skoplar, bayaq ki definitionlar, izahatlar, hər biri tətbiq olunur buna, yəni fərqlilik yoxdur. Layihə idarə etməsi nədir? Layihə idarə etməsi biliklərin, bacarıqların, alətlərin, yəni tulların və texnikaların tətbiqi nəticəsində layihə tələblərinin həyata keçirilməsi və stakeholderlərin, yəni layihədə maraqlı olan tərəflərin tələblərinin yerinə yetirilməsi deməkdir. Sizdən soruşmaq istəyərdim, ümumiyyətlə, layihə meneceri deyəndə bu gördüyünüz sahələr üzrə texniki layihələr, təhsil sahəsində layihələr, tibb layihələri, tikinti layihələri və s. Layihə meneceri kim olmalıdır? O istəyir. Yəni, məsəl üçün, deyək ki, boru kəmərinin tikintisi ilə bağlıdırsa, sırf bu adam mühəndislik sahəsində bilik və bacarıq olmalı. Elə, okey. Daha sonra? Aha. Nəyi bilməlidir? İdarə etmə bacarıq olmalıdır. Başqa kimin diyası var? İki bir-birinə zidd fikir səsləndi. Həm menecment ixtisası. Amma deyir ki, ikinci sizin dediyiniz ikinci olmasa da olar. Birinci olmağa kifayət. Əslində yəni ən azından biraz məlumat olmalıdır. Məlumat, okey. Yəni biliyi azından biraz olmalıdır, amma o ona görə layihə meneceridir. Yəni orada bir insan da ola bilər ki, məhz o sahədə daha çox təcrübəli. Çox gözəl. Beynəlxalq standartlar deyir ki, layihə meneceri hansı layihənin hansı sahədə olmasına asılı olmayaraq o sahədə biliyinin olması tələb olunmur. Nəyə görə? Əgər bu texniki bir layihədirsə, texniki layihənin meneceri, menecerin funksiyası nədir ibarət? Menecerin funksiyası sadəcə koordinasiya eləməkdir. Kostları müəyyənləşdirir, büdcə hara xərclənməlidir və s. Texniki cəhətdən ona kim kömək eləyəcək? Texniki mühəndis, onun komandasında bir şəxs olacaq. O insanın sırf rolu ondan ibarət olacaq ki, həmin layihə menecerinə texniki məsələlər barəsində məlumat versin. Layihə meneceri soruşacaq, biz bunu neçə aya tikə bilərik? O deyir ki, 5 aya. Əgər risk yaransa, yağış yaxsa, sel olsa, isti daha çox olsa, buna nə qədər lazımdır? Ona görə bu insan aşağı və yuxarısını deyir və bütün texniki spesifikasiyonları ona göstərir, göstəriciləri ona deyir. Maliyyə baxımından, həmin layihə menecerinin bir dənə maliyyə direktoru olur. Layihənin maliyyə məsələlərindən məşğul insan. Bütün kostları, bütün xərcləri o insan hesablayır. Aydındır? Və layihənin eyni zamanda PR meneceri olur. Ümumi ictimaiyyətlə əlaqələr. Əgər bütün layihələrə baxsaz indi, istəyir Crystal Hall olsun, istəyir digərlər olsun, hər birində o şəkildə idi. Mətbuat katibi olur, o mətbuatda informasiya verir ki, layihə nə yerdə gedir. Onun maliyyə meneceri olur, layihənin ümumi xərcləri haqqında meneceri məlumat. Layihə menecerinin yalnız layihə menecment sahəsində bilikləri olmalıdır. Təbii ki, bu haqda da biraz ətraflı danışacağıq. Onun soft skill-ləri, yəni şəxsi hansı keyfiyyətləri olmalıdır, hansı bilik və bacarıqları olmalıdır, o sahədə danışacağıq. Yəni bu bütün gördüyünüz sahələrin hər biri sahəsində siz menecer ola bilərsiniz, layihə meneceri. Amma sırf layihə menecmentini bilməlisiniz. O haqda da danışacağıq ki, layihədə nələr olur, hansı çərçivələr var, hansı hissələri bilməlisiniz və siz necə idarə edə bilərsiniz. Burdan çıxan kimi bir neçə layihəyə müraciət edəcəksiniz yəqin ki, menecer. Hər bir layihəyə təsir edən faktorlar olur. Faktorlar isə bölünür iki yerə. Daxili faktorlar, bir də xarici faktorlar. Yəqin eşitmisiniz. PEST analiz, SWOT analiz. Eşitmisiniz. Daxili təsirlərdə təşkilatı struktur olduqca maraqlıdır. Hər bir layihənin dövlət layihəsi, özəl sektor layihəsi, qeyri-hökumət orqanları layihəsi olması ilə bağlı olaraq fərqlənir. Əgər layihə daha çox dövlət layihəsi, burada bürokratik əngəllər həddindən artıq çoxdur. Çünki fərz eləyin, komandadır, bunun layihə meneceri müəyyənləşdiriblər. Həmin insan hər hansı bir məsələn, tutaq ki, hər hansı bir xərcin icrasını həyata keçirmək istəyir ki, filan, deyək ki, tikinti materialı alınmalıdır.
O getməlidir ondan yuxarı menecerə, o imza atmalıdır ondan yuxarı menecerə və sədrə və ümumi vaxt baxımından uzanır. Ona görə dövlət layihələrinin əksəriyyətində vaxt baxımından uzanmalar çox baş, yəni uzanır məsələn. Sonra təşkilatı strukturda həmişə müxtəlif formalarda təşkilatı strukturlar olur. Ola bilsin bura sədr yazaq və yaxud da CEO ola bilər. Və burdan aşağıda bəzən olur ki, marketing ayrı olur, maliyyə ayrı olur, HR ayrı olur və s. Bu gördüyümüz bir strukturdur. Bəzi strukturlarda layihə menecmentini ayırırlar. Bütün layihələri idarə edən konkret bir qurum olur. Təşkilat daxilində bir departament olur və yaxud da bir şöbə olur. Əgər bu olmadığı təqdirdə layihə menecmenti necə formalaşdırırlar? Əgər layihəyə marketinqlə bağlı bir adam lazımdırsa, bura komandaya daxil olur. Bir nəfər marketinqdən, bir nəfər maliyyədən, bir nəfər HR-dan və s. və s. Və buna da ya bunlardan, ya da kənardan bir dənə layihə meneceri seçilir. Fərqli olaraq. Amma təcrübə göstərir ki, ən yaxşı struktur budur. Konkret layihə menecisi, bu insanlar sırf layihə menecmenti sayəsində ixtisaslaşıblar. Onlar hər bir detallığı bilirlər. Bir neçə layihə elədiklərinə görə artıq xərclərini bilirlər, artıq nələr necə etməlidirlər bilirlər. Experience curve deyilən bir şey işitmişsiniz? Təcrübə əyrisi. Aha, çox yaxındır. Deyək, bura cost, yəni xərc. Bura isə zaman, vaxt. Yəni T və AZN işarəsini götürək də. Bizim öz manatımızın işarəsi, AZN. Buna experience curve deyirlər. Experience curve nədir? Fərz edin, siz universitetə daxil olmuşsunuz və universitetə Bakıya gəlirsiniz Sumqayıtdan. İlk dəfədir deyək gəlirsiniz. Sumqayıtdan Bakıya gəlməyin yolunu bilmişsiniz ki, necə gəlməz. Və universitetə daxil olmuşsunuz deyək Bakı Dövlət Universiteti. Bakı Dövlət Universitetinə gəlməyin yolunu bilmədiyinizə görə oturursunuz taksiyə Sumqayıtda və deyirsiniz ki, məni aparın Bakı Dövlət Universitetinə. Nə qədər? Deyir 15 manat və yaxud da 20 manat. Birinci gün gəldiniz 20 manat. Gəldiniz, universitet təzədir. Tələbələr təzə, əmlə kommunikasiya skillər o qədər qurulmuyor, bir-birindən danışıq. Bir neçə dost qəbul edirsiniz. Məlum olur ki, bir dost deyir ki, nə ilə gəlmirsən? Taksinə. O deyir ki, niyə taksinə gəlirsən? Gəl sabahları avtobusla gələk. Avtobusla gələk avtovağzala, oradan isə taksinlə adama 1 manat. Verirlər avtobusa 20 qəpik, gəlirlər avtovağzala, oradan da 1 manat Bakıya və eyni ilə də geri. 2 manat 40 qəpik. Amma dünənləri çıxmışdı 15 manat, plus 15 manat geri qayıtmaq, 30 manat. Düzdür? Birinci gün götürək 30 AZN. 30 AZN burada götürək. Bu birinci gün olsun. İkinci gün isə nə qədər çıxdı? 2.40 da. Düzdür? Yenə burada qoyundum. 2.40. O birisi cür necə olacaq? Deyəcəklər ki, metronu da nəzərə alırıq. Təbii ki, orada 20 qəpiklər filanlar var. Növbəti gün dostum bir deyir ki, mən də Sumqayıtdan gəlirəm, sən niyə taksiyə minirsən, maşına minirsən və s. Gəl mənlə bərabər gedək, benzin pulunu paylaşaraq. Benzin pulu nə qədər çıxır? O deyir ki, okey, 3 manat çıxır, gəl onu paylaşaq. 1 manat 50 qəpik birinə, 1 manat 50 qəpik isə digərinə. Yəni, bu o deməkdir ki, hər bir istehsal sahəsi, hər bir sahədə işləyən insan ilkin hər hansı bir prosesə başlayanda, işə başlayanda prosesləri bilmədiyinə görə, təcrübə ilə tanış olmadığına görə daha çox pul xərcləməli olur. Məsəl üçün, gəlir şəhərin mərkəzində ev tutur, bilmir ki, şəhərdən 1 kilometr aralı, 2 kilometr aralı daha ucuz yer var. Bir müddət qalır, şəhəri öyrənəndən sonra artıq kənara çıxır, yolu da tanıyır, daha ucuz başa gəlir. Və bütün şirkətlər belədir. Məsəl üçün, İngiltərədə Primark şirkəti var. Primark şirkəti istehsal, bu fashion, yəni Chanel, Prada və s. kimi deyil, Zara kimi deyil, amma daha az keyfiyyətdə, daha ucuz qiymətə məhsul satan bir şirkət. Bəli, İrlandiyan şirkətdir, Primark. Primark şirkəti just in time deyilən bir marketing siyasəti var. Yəni, istehsaldan birbaşa bazara çıxarır. Yəni,
Çində istehsal edirlər, samolyotla gəlir düşür, aeroportdan gələn kimi birbaşa mağazı. Yəni heç bir yerdə anbarlar yoxdur və s. Anbarın olmaması xərcini azaldır. Bunu da zaman-zaman öyrənib. Yəni ilkin dövrdə gəlirdi, anbara gedirdi, anbardan bir başqa maşın gəlirdi, onu daşıyırdı, onu boşaldırdılar. Müəyyən müddət qalırdı, satılmırdı, geri yəni anbara gedirdi, anbardan təhvil verildi geri və s. uzun bir proses və logistika həddindən artıq pul xərclənirdi. Və artıq bu təcrübəni qazandıqdan sonra ondan müəyyənləşdirir ki, yox, biz niyə İngiltərədə istehsal edirik? Xərclər həddindən artıq çoxdur. Gəlin gedək Çində istehsal edək. Niyə İngiltərədə anbar saxlamaq üçün əlavə rent pul verməliyik, kirayə pul verməliyik? Gəlin bunu da etməyək. Niyə edək? Birbaşa Çində istehsal olunan məhsul təyyarədən düşən kimi avtomatik olaraq maşınlardan birbaşa bazara gəlir. Və onların siyasəti necədir? Oxford Street gəlirsən, qarşıya çıxır Dolce & Gabbana, Louis Vuitton, filan filan filan. Və sonda Primark. Louis Vuitton-a girirsən $300 məhsul, bir köynək, t-shirt, nə bilim, çox sadə bir şey, amma çox bahalı bir qiymətə. Amma Primark-a girirsən, ona oxşar çox şeylər, amma 15 funt, 2 funt, 3 funt, 4 funt, 5 funt. Və nəticə göstərir ki, təcrübə göstərir ki, hər bir insan Louis Vuitton-da 300 manatı xərcləmədiyi köynəyin 300 manatını daha çox məhsul olmağa Primark-da xərcləyir. Və bu insanlar o mağazalarla eyni xəttə yerləşməklə marketing pulu xərcləmirlər, reklama pulu xərcləmirlər. Avtomatik olaraq deyirlər ki, biz sizlə eyni xəttdə olduğumuza görə biz də eyni tipli mağazayıq. Birinci dəfə getmiş turistsən, hardan bilirsən bu nədir? Primark-ı ilk dəfə tanıyırsan, düzdür? Görüntü baxımından çox gözəl paltarlardır, amma keyfiyyət baxımından çox aşağıdır. Onlar da konkret segmentasiya qrupu, stakeholderlar o barədə danışacaq, kimləri hədəf götürüblər? Turistləri, hansı ki 3 günlük, 4 günlük səyahət edirlər. Corab tez-tez almalıdırlar. Corab alması üçün yəni 10 funt verib 10 dənə corab ala bilirlər və s. və s. Hədiyyə də alıb gətirəndə Azərbaycana 15 funtluq bir kutqaya sənə 150-200 funt verirlər ki, mənə birini al gətir. Yəni o qədər fərqli, o qədər yaxşı görünümlü bir mağazadır. Funksional struktur budur. Yəni funksional strukturda nə qədər iyerarxiya artırsa, bir o qədər zaman çox gedir və bir o qədər hər hansı bir prosesin baş tutması gecikir. Ona görə iyerarxiya azaldılmalıdır. Hər hansı bir təşkilat yaradanda dərhal qaçıb sən PR menecer ol, mən marketing direktor olum, mən maliyyə menecerim və s. və s. bölgü ilə deyil, yəni. İş görən lazımdır, yəni işi kim görəcək? Bunu layihə strukturu şəklində qursan, layihə menejeri və layihə komandası və hər bir işçinin də konkret bir məsuliyyəti var və bir nəfər idarə edir. Aydın oldu da təşkilatı struktur bizə kömək edir ki, layihədə daxili təsirləri azaltmış olaq. Çünki hər bir adamdan keçəndə o öz mövqeyini göstərir, öz təsirini göstərir və layihə gecikir. Xarici təsirlər isə daha çox təşkilatdan asılı olmayan, layihədən asılı olmayan, onun kənarından gələn təsirlərdir. PESTEL-də birinci hərif P, yəni political riski göstərir, yəni siyasi risk. Siyasi risk nədən ibarət olar hər hansı bir layihənin həyata keçirilməsində? Sonra qanunvericilik o gələcək elə, legislative. PESTEL-də P hərfi, political. Hakimiyyət dəyişdi. Amerikada demokratlar getdi, respublikalçılar gəldi. Siyasi sabitlik pozulur. Eyni zamanda demokratlar və respublikalçıların ümumi siyasi yanaşmaları fərqlidir. Biri orta təbəqəni inkişaf elətdirir, digəri isə varlı təbəqəyə. İngiltərədə liberallar var, liberal demokratlar, var konservantlar, bir də var ki Labour Party, yəni Əmək Partisi. Əmək Partisi hakimiyyətə gələndə daha çox qüvvəni verir aşağı təbəqəyə. Onların maaşlarını artırır və s. və s. və avtomatik olaraq yuxarı təbəqənin vergilərini artırır. Yəni iş sahələrini vergini artırır. Konservantlar gələndə onlar tərsini edirlər. Onlar deyirlər ki, əsas iş sahələridir. İş sahələrinin vergilərini azaltmaq lazımdır, onlara imtiyazları artırmaq lazımdır, dövlət güzəştə eləmək lazımdır ki, onlar daha çox işçiləri işə götürə bilsinlər və işləsinlər. Və avtomatik olaraq aşağı təbəqənin vergilərini, income, yəni gəlir vergisini artırırlar. Yəni fərqli yanaşmalar var və hər bir layihənin tətbiq periodunda bunlar təsir göstərə bilər. Başqa political risk nə ola bilər? Dövlət deyir ki, mən buradan yol çəkəcəm və sən artıq 1 milyondan çox pul sərf eləyib bina tikmisən. Nə etməlisən? Sökürsən. Yəni ortada dayandıra bilərsən layihəni əgər tamamlanmayıbsa. Political risk başqa cür nə ola bilər? Vergilər qalxa bilər hər hansı bir məsələdə.
daşınma riski. Çünki əgər bir ölkədə bina tikirsənsə, tikinti materialları xaricdən ala bilərsən, işçi qüvvəsi cəlb eləyə bilərsən. Xaricdən işçi gətirmək bilirsiniz yəqin ki, vergisi daha çoxdur onun. Miqrasiya idarəsində qeydiyyatdan keçməlidir və s. və s. Əgər miqrasiya idarəsində Milli Məclis hər hansı bir qanun qəbul etsə ki, vergiləri artırırıq, belə olmalıdır, avtomatik olaraq həmin layihəyə təsir göstərmiş olur. Proteksionist siyasəti nə idi? Proteksionist siyasəti odur ki, daxili bazarı qorumaq istəyirsən və daxili bazarı qorumaq istədiyin təqdirdə xaricdən gələn məhsulların vergi dərəcəsini tariflərin, gömrük tariflərini artırırsın. Yəni, buna da elə demping, anti-demping, ekonomikada biraz fərqli sahədir. Qoya bilərsən, amma bu sənin layihəndə təsir göstərir də. Yəni, sən layihəni başlayanda o riskləri nəzərə almamışdın ki, belə bir risklər olar. Ekonomik risklər nədir? Ekonomik risklərdə... Yəni, ekonomik təsirə nə ola bilər? Böhran ola bilər. Krizis, böhranlar, ən böyük təsir. İnflyasiya həddi qalxa bilər. İnflyasiya qalxırsa, bu o deməkdir ki, avtomatik bütün qiymətlər qalxır. Və qiymətlər qalxırsa, sənin layihədə tutduğun xərclər qalxır və layihə over budget gəlir. Və əgər sənin layihən limitlidirsə, layihə yarımçıq qala bilər. Ekonomik, insanların gəliri dəyişəndə neyin yiyir? Çay əvəzinə kofe içməyə daha çox meyilli olur, düzdür? Buna income effect deyirlər. Düzdür, bəzi insanlar deyir ki, mən heç vaxt kofe içmirəm və s. Amma geyim tərzlərini dəyişirlər, dəyişirlər. Əyləncə formalı, həyat tərzlərini dəyişirlər, dəyişirlər. Və bu daha çox mənim nəzəriyyəmdir. Mənim nəzəriyyəm deyir ki, insanlar daha çox varlandıqca daha çox az yeyirlər. Çünki... Yox, yox. Daha effektiv yeməklər üstünlük verirlər və diyet saxlayırlar və s. və s. Mən bunu bir dənə Avstraliyalı... qurudu strategik menecment sayəsində. Ona deyəndə bir neçə dəqiqəli fikirləşdi. Dedi ki, düz deyirsən, mən artıq 10 ildir ki, daha az yeyirəm. Niyə? Çünki səhhətim barəsində fikirləşdim. Əvvəllər az pulun olanda kartoşka yeməkdən başqa variantın yoxdur. Və kartoşka isə nişasta tərkibində kökəlməyə səbəb olur. Amma pulun artdıqca daha çox orqanik yeməklərə üstünlük verirsən, daha bahalı yeməklər ala bilirsən. Necə? Yaşlandı, təbii ki. Yəni, yaş və həyat tərzinə, yəni gəlirliyi artanda. Ekonomikada, ekonomik təsirlərdə, yəni faktorlardan biri də budur. Yəni insanların həyat tərzinin dəyişməsi və layihələrə təsir. Əgər həyat tərzi dəyişirsə və sənin layihənin onun ibarətdir ki, Azərbaycanda Coca-Cola-nı tutaq ki, satışın. Coca-Cola deyək ki, Azərbaycanda yoxdur, ilk dəfə gətirmirsən və sən Coca-Cola-nı bazara çıxartmaq istəyirsən. Satış. İnsanların həyat tərzi dəyişdiyinə görə artıq Coca-Cola yox, onlar meyvə şirəsi içməyə üstünlük verirlər. Bu o deməkdir ki, sənin layihənə birbaşa təsir göstərir. Aydındır? Okey, ekonomik təsirlər çoxdur. Yəni, onu sıralamaq, interest rate-lər, faiz dərəcələri, banklardakı faiz dərəcələri, xarici investorların Azərbaycana və yaxud da başqa ölkələrə axını və s. ekonomik təsirlərə geniş bir skop kimi baxmaq olar. S, bu bayaq dediyimiz sosial məsələlər, dini məsələlər var burada. Burada gender məsələləri var. Yəni, Əfqanistana aparıb mini yubka satmaq olmaz da, yəqin ki. Çox çətindir bu layihəni orada icra eləmək. Yəni, sosial, məsəl üçün, Səudiyyə Ərəbistanında pivə, pivə adından satılmır. Çünki stereotip var. Ona deyirlər, bizdə hacı pivəsi deyirlər, 0%-dir. Amma onlara malt deyirlər, malt. Adı malt gedir, yəni. Malt pivəsi? Pivə getmir də, adı malt gedir. This is malt, drink malt. Bu da odur ki, insanların mentaliteti, psixoloji aspektlərdən fərqlənir. Eyni məhsul Henkel şirkətinin və yaxud da Unilever şirkətinin OMO məhsulu müxtəlif ölkələrdə müxtəlif adlarda gedir. Bəzi ölkələrdə Ariel, bəzi ölkələrdə nə bilim Persil və s. və s. Eyni məhsul müxtəlif adlarda müxtəlif ölkələrdə gedə bilər. Məsəl üçün, adlara görə də bəzi adlar, maşın adları var yadıma gəlir, adını deməyəcəm. Onların ad seçməsi bir ölkəyə verəndə o maşını, o ölkədə həmin ad çox pis məna verir. Grandeur var, bir də Azera var. Azera müsəlman ölkə ərəblər üçündür, Grandeur isə Avropa üçündür. Yanaşma, Infiniti və Nissan maşınları. İki klas yaradıblar, Amerikan bazarı üçün və... Bəli, bəli, Luxury Good. Və ondan əlavə də orada başqa təsirlər də var. Nissanı əgər Yaponiyada istehsal eləyib aparsa Amerikaya, onun daşınma xərci var, onun vergi xərci var, import məhsul olduğuna görə əlavə. Ona görə ölkə daxilində yaradırlar və bir dövrlər, yəqin bilirsiniz də, Amerika ilə Yaponiya arasında münasibətlər o qədər də yaxşı olmadığına görə, Pearl Harbor hadisələrinə görə, 2-ci dünya müharibəsi. Ona görə Yapon məhsullarına çox
pis yanaşma var idi. Və Amerikanlar Yapon məhsulu almamaq bir xətti tutmuşdular və bir çox məhsulların adını dəyişərəkdən girirdilər bazara. Və bir başqa səbəbi də ki, bazarda süni rəqabət yaratmaq, artificial rəqabət yaratmaq məqsədi daşıyır. Bir məhsul və öz məhsuluna qarşı öz məhsul qoysun. Məsələn, Azərbaycanda jalə şirəsi var, Zalatoy Sad var və Natura var. Eyni şirkətsə daxildir, yəni Gilan Holding-ə aid şirkətlərdir və müxtəlif bazar seqmentlərini əhatə edən produktlardır. Biri daha aşağı əmək qabiliyyəti, yəni əmək haqqı olan insanlar üçündür, digər orta və yuxarı, ac əmək haqqı və yuxarı. Texnoloji təsirlər də çox böyük rol oynayır. Məsəl üçün, artıq Çində 13 günə bir bina tikə bilirlər. 48 saatda da tikirlər və s. Yəni, konstruksiyalar, artıq texnologiya buna imkan verir. Yəni, nə qədər çox texnologiya cəlb eləsən, bir o qədər çox pul sərf eləməlisən, amma layihə bir o qədər tez başa gələ bilər. Yəni, texnoloji təsirlərin sənin layihənə nə təsir ola bilər? Fərz edin ki, Galaxy S4, Galaxy, deyək ki, hər hansı bir telefondur və telefon üzərində Samsung şirkəti işləyir ki, biz touchscreen yaradaq. Birdən bazara çıxır ki, artıq touchscreen var və touchscreen-dən də əlavə bir sistem gəlib. Yeni funksiyalarını. Artıq bu layihəyə böyük bir təsir göstərir. Ona görə əgər fikir vermiş olsanız, 2004-cü ildən bu yana texnoloji dəyişikliklər bir çox produktların aradan çıxmasına səbəb olub. Diskin çıxması nəyə təsir göstərdi? Kasetdən başqa yadınızdadır, bir dövr 1.4, 1.5 megabayt yaddaşı olan disketlər var idi. Yəni, onun həyat dövrü gördünüz nə qədər qısa oldu. Səbəb isə texnoloji yenilikləri idi. Bluetooth artıq demək olar ki, səndəlləmə üzrədir, çünki Wi-Fi sistemlər artıq formalaşıb. Hə? İnfrared var idi, yadınızdadır. İnfrared artıq yəni, nə qədər bazar. Yəni, məhsullar görsə, texnoloji dəyişikliklər hər bir layihə və hər bir məhsulun həyat dövrünə olduqca böyük təsir göstərmiş olur. Əvvəllər bir kompüter böyük bir otağa əhatə edirdi. İndi isə cibimizdə gəzdirir bütün kompüterlər, smart sistem. Tələb təklif də böyük təsir göstərir. Bu haqda da danışdıq. Xarici təsirlərə, məsələn, nüvə stansiyasının tikilməsi görürsüz dünyada böyük bir ajitaj yaradıb. Yəni İranda tikilməsi və buna böyük bir təsir göstərən insanlar qrupu var. Amerika var, nə bilim, Rusiya dəstək göstərir, çünki Rusiya maraqlı tərəfdir, çünki ora bəzi inputlar satır, yəni xam mal satdığına görə maraqlı tərəfdir və s. Çin maraqlı tərəfdir, çünki Çin İrandan böyük neft alır və indi bəzi hallarda dayandırır və s. Yəni maraqlı tərəflər təşəbbüs göstərir ki, onun layihəni icra elə, amma bəziləri göstərmir. Türkiyədə baş verən hadisələr, yəqin tanışsınız da, Taksim meydanının AVM deyirlər, alışveriş mərkəzinin tikintisi. Məqsədindən istəyirlər ki, yol xəttini dayandırsınlar. Bu da böyük bir layihədir. Yol xəttini dayandırsınlar və orada insanlar ancaq keçsin və böyük alış-veriş mərkəzi tikilsin, altında muzey olsun və s. və s. Görsünüz, insanlar təsir göstərirlər. Deyirlər ki, Greenpeace-çilər də, yəni bilmirəm nə qədər Greenpeace-çilərdir onlar, amma siyasi maraqlar daha çox görsənir, düzdür. Təsir göstərən sosial tərəflər budur. Yəni bilməlisən ki, mən bu layihəni icra eləsəm, bir ağacı kəssəm nələr baş verəcək. İndi təbii ki, dövlət gördünüz nə qədər əlavə pul xərcləməli oldu. O göz yaşardıcı qazın bir dənəsinin atılması böyük bir puldur, yəni. Polisin zədələnməsi, maşınların ora çıxması, polis yəni əlavə qüvvələrin cəlb olunması, həmin Taksim ərazisində iş yerlərinin bağlı qalması iqtisadiyyata gün ərzində bəlkə də milyonlarla ziyan vurur. Yəni bir sosial bir ağac bərabərdir milyon manatlarla pul. Təbii ki, arxasına digər faktorları, siyasi və digər faktorları qoymaq. Environmental issue, elə ona gəlmişkən, environmental oraya aiddir. Legal issue isə lisensiyanın alınması. Tutaq ki, siz aptek açmaq istəyirsiniz, tutaq ki, siz hər hansı bir dərman istehsal eləməlisiniz, mütləq şəkildə lisensiya almalısınız. Səhiyyə orqanı açmaq istəyirsiniz, lisensiya almalısınız. Otel açmaq istəyirsiniz, lisensiya almalısınız. Legal qaydalar eyni zamanda qanunvericilikdə müəyyən dəyişikliklərin olması və s. daxilidir. Yəni, xarici təsirlər olduqca çoxdur. Layihə cəlb olunan insanlar iki qrupa bölünürlər. Bir, stakeholderlər deyirik. Stakeholderlər ümumi layihə ilə maraqlı olan tərəflərdir. Layihədən ya təsirlənirlər, ya layihə təsir edirlər, ya layihədən benefit götürürlər, ya da layihədən ziyan götürürlər. Bunlar hamısı stakeholderlər adlanır. Digəri isə layihə personalıdır. Layihə personalı isə layihənin idarə etməsi ilə gündəlik bazada iştirak edən insanlardır.
Lahiyə stakeholderları kim ola bilər? Lahiyə idarə etmə komandası, lahiyə idarə etmə ofisi, buna PMO deyirlər, Project Management Office, yəni bu, bütün lahiyəni idarə edir bu ofis. Bayaqları yazdığım struktur ona aid ola bilər, əlavə bir lahiyə qrupu yaradırsan. Sponsor, ən böyük stakeholder odur, o pul verməsə lahiyə həyata keçməz. Müştəri və yaxud da istifadəçi, bu lahiyəni tikib kim üçün hazırlayırıq və kim bu tapşırığı veribdir, ona müştəri və yaxud da istifadəçi deyirlər. Funksional menecer. Funksional menecer o idi ki, bayaq dediyim kimi müxtəlif departamentlərin insanları idi. Biri maliyyədə, biri HR-də, biri isə digərində. Onların komandaya cəlb olunması, yəni onlar da stakeholderlərdir. Lahiyə meneceri, lahiyə komandasının üzvləri. Bütün bunlar hamısı stakeholderləri əhatə eləyir. Ona görə bir lahiyədə minlərlə maraqlı tərəflər ola bilər. Stakeholderları necə müəyyənləşdiririk? Birinci sualımız ondan ibarət olmalıdır ki, lahiyənin məhsulunu kim əldə edir? Yəni, bu layihəni kim üçün istehsal edirik, kim üçün yaradırıq? Məhsul deyəndə, yəni, dırnaqarası məhsuldur da. Bu, xidmət də ola bilər, bu, hansısa bir kompüter avadanlığı ola bilər, bu, hansısa bir bina ola bilər, bu, hansısa bir virtual sistem ola bilər, portal ola bilər və s. Bütün bunlar hamısı məhsul, yəni output və yaxud da product mənasını, nəticə kimi. Kim layihə komandasına bilik, bacarıq, məlumat və s. təqdim edir? Bu, daha çox layihəni initiate eləyən tərəfdir, yəni layihəni yaradan tərəfdir. Kim personala daxil olur? Bilik bacarığı. Layihədə işləyən insanlar, layihə menecerləri. Biz dedik ki, personalı və stakeholderlar. Bunlar məncə personala daxil olur. Personala daxildir, düzdür, amma digər halda, məsəl üçün, deyək ki, sənin rəhbərin var və sənin rəhbərin sənə deyir ki, layihə necə olsun? İnformasiyanı o ötürür sənə. Bu formada olsun, bu formada olsun, bu qədər pul xərclənsin, yoxsa xərclənməsin, kimlərə əhatə eləsin və s. Bu halda o nəzərdə tutulur. Kimin nəzarət məsuliyyəti var? Yəni, kim layihəyə nəzarət eləyir? Kim bu layihədə gündəlik iştirak eləyir? Kim digər əlaqəli məsuliyyətləri, kimin digər əlaqəli məsuliyyəti var? Kim mükafatları əldə eləyir? Yəni, layihənin sonunda kimi təltif eləyəcək ki, çox sağ ol ki, bu layihəni icra elədin, komandanı dəyərləndir və s. Və təbii ki, ən sonda isə kim bu layihənin bütün cəzalarını, penaltiləri o üzərinə götürür. Bütün bunlar hamısı stakeholderlərin müəyyənləşdirilməsinə səbəb olur. Okey. Hər bir layihə menecerinə tələblər var. Bayaqları danışdıq, layihə meneceri kim ola bilər? Təşkilat daxilində layihə menecerinə deməli olan tələb nədir? Özündən bir üst menecerə sponsor və digər məlumatları təmin etmək. Məsələn, hər dəfə layihədə hər hansı bir hadisə baş verəndə hesabat verməlidir ki, layihə nə yerdədir, xərclər baxımından hansı yerdəyir, zaman baxımından hansı yerdəyik və s. Özündən bir üst insana... Onda bu layihə menecerində də middle top managementə bölünür, üç managementdə. Yox, layihə managementində yoxdur, yox. Layihə meneceri bir dənə layihə meneceri olur. Ən böyük halda layihənin assistant ola bilər, köməkçisi ola bilər, menecerin köməkçisi. Məsəl üçün, təşkilat daxilində isə, çox ki, Google təşkilatın daxilində bu layihə gedir. Layihənin adı onunla edək ki, Android platformasının yaradılması. Bu, bir layihədir. Google bir dənə menecer təyin eləyir, bu layihəni idarə eləsin və təbii ki, o insan Google-un rəhbərliyinə daimi əsaslarına məlumat ötürməlidir ki, layihə hansı yerdədir. Bu strukturdan söhbət gedir. Bəzən olur, reallıqda görürsünüz ki, departament direktordur, eyni zamanda layihə meneceridir, bütün işləri o görür, nə bilim, şirkətin rəhbəridir, o özü layihə meneceridir və s. Yəni, bu arzu olunan bir sistem deyil də. Təbii ki, layihə meneceri aşağı təbəqə və yaxud da daha çox təcrübəsi olan bir adama verilməlidir. Digər bölmələrdən resursların cəlb olunması, yəni digər funksional, məsəl üçün, Mərkəzi Bankda 38 layihə, 38 layihədən birini deyim sizə. Layihələrdən biri, tutaq ki, çoxdur layihə, bilməm hansını deyim. Risklərin idarə olunması layihəsi, yeni risk idarə etməz çərçivəsinin yaradılması. Bu layihəyə bir nəfər kredit təşkilatlarının fəaliyyətinə nəzarət departamentinə cəlb olunub, ekspert kimi, komanda üzvü kimi. Bir nəfər prudensial siyasət və risk departamentindən, bir nəfər strateji idarə etmə departamentindən. Layihə meneceri baxmalıdır ki, ona hansı resurslar lazımdır ki, onları cəlb eləsin. Riskləri ölçmək üçün bir adam lazımdır, xərcləri müəyyənləşdirmək üçün bir adam lazımdır, ümumi risk çərçivəsi ilə bağlı başqa bir menecer lazımdır və s.
Bütün bunlar hamısı layihə menecerinin işidir ki, onları cəlb eləsin. Və yaxud da alınması lazım olan materiallar. Hansı vaxtda hansı material alınmalıdır? Kompüter avadanlığı alınmalıdır və s. Layihə menecer onu vaxtında müəyyənləşdirib cəlb eləməlidir. Layihə komandası baxımından layihə menecerinin hansı tələbləri var? Nəzarət və koordinasiya işini həyata keçirməlidir. Layihədə hər bir kəs işləsin, hər bir kəs öz məsuliyyətini həyata keçirsin, ona qoyulan tələbləri və rollarını icra eləsin. Bütün bunlar hamısı layihə menecerinin işidir. Liderlik göstərməlidir. Yəni layihə meneceri o adam deyil də, tək menecerdir. O eyni zamanda lider olmalıdır. Bütün işləri aparmalıdır, komandanı ruhlandırmalıdır, motivasiya eləməlidir və stimul verməlidir. Resurslarla təmin etmək. İşçi kompüter yoxsa necə işləyə bilər? İşçinin əgər maaşı verilmirsə necə işləyə bilər və s. Bütün bu resursları komandaya təmin eləməlidir. Onları müdafiə eləməlidir. Yəni layihə meneceri o adam deyil ki, hadisə baş verdi, problem var, desin ki, onun günahıdır, mənim günahım deyil. Layihə meneceri komandanın müdafiəsindən məşğul olmalıdır və əgər komandada üzv bilsə ki, bunun meneceri bunu müdafiə edir və bu işi görür, onun arxasınca gedir. Yoxsa əgər bir dəfə görsə ki, nəsə minus var, bir şey olan ki, bu insan qaçır, ona görə o insandan yaxşı keyfiyyət gözləyə bilməz. Müştəri ilə layihə statusunun kommunikasiyası daimi əsaslarla kənar şəxslərə, yəni müştəriyə bildirməlidir ki, layihə nə yerdədir, biz bunu icra edirik, yaxşıdır və yaxud da pisdir. Gözləntilərin idarə olması, buna expectation management deyirlər. Bizdən nə gözləyir və onu icra eləməliyik. Məhsulun forması baxımından, məhsulun quruluşu baxımından. Məsəl üçün, 28 mol layihəsi. Layihənin icrasını Mays şirkəti həyata keçirdi. Mays şirkəti İngiltərə şirkətidir və onların əsas funksiyası layihə idarə etməsini həyata keçirməkdir. Bu insanlar shopping mallın tikilişi haqqında məlumatları var, amma tikinti onların işi deyil. Tikintini Paşa Construction həyata keçirdir. Materialı tamam başqa bir şirkət verir. Yəni o Paşa Holding-ə daxil olan bir sistemdir, 28 mol. Onlar müştəridirlər. Və Mays şirkəti daimi əsaslarla Paşa Holding-ə rəhbərliyə məlumat verir ki, layihə nə yerdədir, nə qədər müddətə bitirəcəyik, pulumuz çatır-çatmır və s. Bu insanların işi ancaq bundan ibarət. Sement lazım olanda Paşa Construction, betonu gəlin tökün. Elektrik xəttləri çəkilməlidir, şirkətə zəng eləyirlər ki, gəlin xətti çəkin. Yəni bütün bu skopu, bütün addım-addım olan işləri bu layihə menecerləri eləyir və daimi əsaslarla da müştəriyə məlumat verir. Üçlü maneə. Bayaqları danışdım sizə. Üçlü maneə nədir? Buna triple constraint deyirlər standartlarda. Triple constraint eyni zamanda bəzən iron triangle da deyirlər. Dəmir üçbucaq. Dəmir üçbucağın bir tərəfində vaxt yanır, bir tərəfində işin həcmi, hansı ki skop, bir tərəfində xərc. Bütün bunlar icra olunandan sonra onun keyfiyyətinə, resursların cəlb olunmasına və risklərə baxılır. Yəni PMI standartlarında bu çərçivə var. Yəni bunu əgər gələcəkdə Project Management Professional imtahanlarına girə bilərsiniz. İki hissədən ibarətdir. O sertifikatı əldə edəsiniz, avtomatik olaraq bir çox təşkilatlarda menecer işləmək səlahiyyətiniz olacaq. Və hətta bir çoxları bu sertifikatınız olmasa sizi işə qəbul edə bilməzlər. Hətta baxmayaraq ki, 15 illik layihə menecmenti təcrübəniz olsa, bu sertifikatın olması o deməkdir ki, necə ki IELTS və TOEFL imtahanında ingilis dili balınızı ölçən bal var. O göstərir ki, siz ingilisini bilirsiniz. Artıq heç kim sizin haqqınıza şübhəyə düşmür. Okey, gələk layihənin tərkib hissəsinə. Hər bir layihə başlanğıcı prosesindən 4 dənə etap keçir. Birinci etap təşəbbüs. Təşəbbüs nədir? Təşəbbüs initiation hissədir. Layihə ideyasının formalaşdırılması prosesidir. Layihənin məqsədlərinin formalaşdırılması prosesidir və layihənin skopunun formalaşdırılması prosesidir. Məsəl üçün, adi bir ideya deyin, layihə onunla bağlı işləyək. Yəni, məhsul yaradaq, nəsə bina tikək, nəsə nə bilim, nəsə bir şey eləyək. Olimpiya stadionunun tikilməsi. Okey. Olimpiya stadionunun tikilməsi initiation prosesdir. Təklif olundu, AFFA təklif elədi, Azərbaycanda tikilsin. Yerinin müəyyənləşməsi ilə bağlı bir təklif gəlir. Harada tikilsin? Müəyyənləşdirildi ki, Böyük Şorun kənarında Koroğlu metro stansiyasının yaxınlığında tikilsin. Göl qurudulsun, gölün böyük bir hissəsi quruduldu, orada bəzi sahələr var idi, onlar alındı və s. və s. Initiation hissədir.
planlaşdırıldı ki, initiation prosesdə nə qədər insanı əhatə eləsin? 60.000, 65.000, 70.000, 75.000. 65.000 insanı əhatə edən bir çərçivə müəyyənləşdirilir. Nə böyüklükdə olsun, nə qədər zamanı olsun və s. və s. Bütün bunlar hamısı təşəbbüs prosesində özünü əks elətdirir. Xərcləri və s. İkinci hissə gəlir planlaşdırma hissəsi. Bu hissədə bu bir var layihənin həyat sikli, life cycle, bir də var layihənin prosesləri. Həyat sikli baxımından layihə bölünür 4 yerə. Təşəbbüs, planlaşdırma, tətbiq etmə və bağlanış və yaxud da yekun. Proses olaraq icra etmə hissəsi bu tətbiq etmə, yəni. Bir dəqiqə. Tətbiq etmə, icra prosesi özü bölünür 2 yerə. İcra etmə və nəzarət, monitoring. Amma ümumi skop olaraq eyni bir şeydir. Təşəbbüs prosesində məqsədləri müəyyənləşdirdik. Olimpiya stadionunun tikilməsi, hədəflər qoyduq, nələr olmalıdır, nələr olmalıdır və s. Planlaşdırma prosesində həmin məqsədlərə çatmanın planlaşdırılması həyata keçirilir ki, onları necə çata bilərik. Tekfen səhv eləmirəsə tikirdi Azərbaycanda. Tekfen şirkəti, Türkiyənin şirkətidir. Türkiyədə də Olimpiya stadionunu tikib və Azərbaycan tikib. Podratçının müəyyənləşdirilməsi, xərclərin müəyyənləşdirilməsi, zamanın planlaşdırılması, işçi heyətinin planlaşdırılması və s. Bütün bunların hamısı planlaşdırma prosesində əks olunur. İcra prosesində planlaşdırıldı, hər bir sənəd hazırlandı, yazıldı ki, bunlar olmalıdır, bunlar icra olunmalıdır. Planlaşdırmada risklər müəyyənləşdirildi ki, risklər nədən ibarətdir, hansı risklər var, hansı risklər bizi gözləyir və s. Ümumiyyətlə, planlaşdırma prosesindəki risklər böyük əhəmiyyət kəsb eləyir. Risklər, bilirsiniz də, iki yerə bölünür. Bilən var, yoxsa yox? Ona gələcək. O çox maraqlı mövqədir. Opportunity və threat. SWOT analizdə bildiyiniz iki hissə var da. Strengths, weakness, opportunity and threat. Güclü tərəf, zəif tərəf, imkanlar və təhlükələr. Opportunity nəyə riski deyim sizə? Fərz elə ki, BP şirkəti gəlib Azərbaycanda hər hansı bir torpağa dənizdə qazıntı aparır və məqsədi odur ki, neft çıxacaq buradan. Düzdür? Ay, sağ olun. Qazın çıxması riskdir. Amma imkan riskidir. Nəyə görə riskdir? Sən planlaşdırılmasan ki, layihə çərçivəsində neft çıxacaq. Qazın çıxması əlavə təhlükə də yaradır, əlavə onun icra olunması, onun istifadə. Opportunity özü bir riskdir. Yəni ki, hər hansı bir layihə baş verir. Məsəl üçün, Türkiyədə hadisə baş verir, düzdür. İnsanlar yığışır parka. Bu, yumuru satırlar, nədir ilə bulkaya oxşar. Smith. Smith satan üçün bu opportunity-dir. Riskli, amma opportunity-dir. Bu, gedəcək orada smith satacaq, pul qazanacaq. Biri su satacaq. Və s. və s. Bunlar hamısı opportunity-dir. Opportunity-nin özü də riskdir. Azərbaycanda risk deyəndə ancaq mənfi şey başa düşürlər. Sizi başa düşürəm. Amma standartlar deyir ki, yox. Risklər iki yerə bölünür. Threat, hansı ki təhlükələrdir, digər isə opportunity-dir. Və hər birinin icra olunması prosesi var. Əgər BP şirkəti deyək ki, əvvəlcədən hazır olsaydı ki, burdan qaz çıxacaq, həmin opportunity-ni imkanlardan istifadə edib qazanc əldə edəcəkdi. Yox, əgər onu planlaşdırmamışdısa, opportunity gun. Opportunity cost deyilən bir şey var da. Yəni, alternativ dəyər. Alternativ dəyər getdi. Yəni, onu istifadə edə bilməli. O baxımdan risklər bölünür ki, yerə. Threats və opportunities. Amma, məsələn, tutaq ki, BP dövlətə bildirmişdir ki, bu qədər nəft çıxaracaq, amma o qədər çıxara bilmədi. O threat risk ola bilər. O threatdir. O, onun özü riskdir. Yəni, o artıq threatə aid. Threatə aid olan bir şey. Opportunityə aid olan bir şey deyil. Və risklər də threat və opportunity olmaq üzərə onların icrasına təsir metodları var. Riskləri sən accept eləyə bilərsən, yəni qəbul edirsən, çünki imkanın yoxdur. Yəni, əgər 12 ballıq zəlzələ gözlənilirsə və yaxud 16 ballı zəlzələ gözlənilirsə, sənin bunu qarşılamaq imkanın yoxdur. Yəni, sənin layihə çərçivəsində mümkün deyil bu. Maksimum 9 bala qədər. Sən bu riski qəbul edirsən. Deyirsən ki, okey, bu risk var, mən bunu qəbul edirəm. Çünki həddini artıq dərəcədə xərc tələb eləyir bunun qarşısını almaq. Risk var, sən deyirsən ki, əgər risk baş versə, mən bunu həyata keçirdəcəm. Gəlin belə bir misal eləyək. Deyək ki, sizin dostunuz var və
artıq 3 ildir ki dostunuzdan bir kitab almışsınız. Yəqin ki hamımızın başınıza gəlib. Və bu kitabı qaytarmırsınız 3 ildir. Və belə bir risk var ki, əgər sən bu kitabı qaytarmasan, dostu itirəcəksən. Və sən qərar verirsən ki, mən bu kitabı qaytarım. Kitabı qaytarmaq ideyası ağlına gələndə artıq layihə başlayır. Gəlin baxaq. Və məsəl orasındadır ki, layihə başlayır, sən kitabı qaytarmalısın. Amma kitabı qaytarmaq üçün bir dənə problem var ki, sən dostluğun evinə getməlisən və kitabı verməlisən. Bu bir variantdır. Amma bir risk var ki, həmin həyətdə bir it var. Və bu itin nədənsə səndən xoşu gəlmir, sənə qarşı antipatiyası var. Və hər dəfə gedəndə ya üstünə cumhur, ya hürür və s. Sənin riskin var ki, bu kitabı qaytaranda it səni tutsun. Düzdür? Gəlin, hərəmiz bir variant deyək. Bu riski biz necə qarşılaya bilərik? Bir-bir deyək. Nə ilə yastırırıq? Dərmanla? Ay, nə aparsan? Okey, zəng eləyib görüşmə kənardan. Zəng etmək, başqa bir yerə dəvət etmək kimi də. Okey. Necə? Zəng edirsən ki, iti zərərsizləşir, mən gəlirəm. Okey. Öncədən xəbərdarlıq. Nə aparsan? Pişik? Pişik aparsan? Ex-cins? Harada? Yəni, bilmirəm də, sən itin cinsini bilirsən, o bilirsin, yoxsa yox, ona görə ex-cins və s. necə? Poçtla, əla, poçtla göndərmək. Yəni, qoruyucu paltar geyinmək. Daha sonra? Başqa adama vermək. Başqa nə eləmək olar? Öldürmək barəsində fikirləşirəm. Dostu dəvət edib. Hə, dostu dəvət eləmək, onu dedik. Sonra? Snayper işi tutmaq, çox gözəl. Ona nə deyirlər? Muzlu qatil. O çaşıb dostu da vura bilər, hə? Sonra? Yemək aparırıq. İtə səsqə aparsan və səsqən o kalbasa, onun içərisində o dərmanları qoyursan. Hə, it də kinoda görmüşsünüz də, hamısını yeyir, amma dərmanları kənara qoyur. Yəni, belə variantlar da var. Okey, bəzən də olur ki, səsqəni atırsan, yaxud da kalbasanı atırsan, it də çox smart olur. Deyir ki, bonsuz da ölüdür, qalsın kənarda, qoy birinci gedim bu insanla öz işimi qutarım, sonra gəlib yerəm. Necə? Hə, svejidir. Okey, bu göstərdikləriniz hamısı risklərə qarşı planların qurulmasıdır. Dərman atmaq, öldürmək, nə bilim, muzlu qayıtı tutmaq, baxmayaraq ki, çox baha başa gələcək. Öncədən xəbərdarlıq eləmək, poçtla göndərmək və s. Başqa bir variant nədir? Deyirsən ki, qardaş, gedirəm, nə olar olar. Yayılmaq, gedirsən ki, nə olar olar. Ay, sağ ol. Taleyinlə barışmaq. Barışmaq yəni. Okey. Zəng etmək, dəvət etmək harasa. Avtomatik olaraq sən bu riski nə edirsən? Avoid edirsən. Yəni bu risk baş vermədi. Buna deyirlər avoid prosesi. Başından elədin risk. Poçtla göndərmək. Buna da avoid deyirsiniz. Buna başını edirsən. Bu riskdir, amma bu riski nə edirsən? Paçtalyonun üstünə atırsan. Buna deyirlər riski transfer etmək. Məsəl üçün, insurance almaq transfer etmək deməkdir. Hadisə baş verəndə sənin riskinin qarşılığını başqa insanlar qarşılayır. Bəli. Amma nə gəlir, layihə keçirir, deyir, layihə qoymalıdır.
keçənsə dost etirəsən yoxsa. Ya o da düzdür. Yani ona görə sən nə etməlisən? Bahalı poçtaya getməlisən də. Yəni TNT və s. yəni TEDx və s. qısa. Qoruyucu paltar geyinmək nə deməkdir? Mitigation. Mitigation odur ki, riski qəbul edəmsən, risk baş verir, amma risk baş verəndə onun təsirini azaldırsan. Aydındır? Mitigation buna deyilir. Muzlu qatil tutmaq. Bu da yenə riski ötürmüsən başqasına, transfer eləmsən, başqa bir adam həyatı keçirir. Və yaxud da mitigationla bağlı başqa nə ola bilər? ATM-dən pul çıxardıb qoymuşsan cibinə. Buna deyirlər contingency plan. Contingency plan yəni B planı. Əgər işdir, haldır, qəzadır, heç bir bu nəzərdə tutduqlarım işləməsə. Məsəl üçün yemək yatdım, amma it gəldi, məni işlədi. Taksiyə pul verim ki, məni aparsın xəstəxanaya. Ola bilsin sən bu puldan istifadə eləməyəcəksən. Ola bilsin bu risk baş verməyəcək. Amma bu sənin əlavə planın kimi cibində qalır. Buna deyirlər contingency plan. Və hər bir layihədə contingency büdcə olur. Və layihəni həyata keçirdəndə həmişə baxsaz görə bilərsiniz ki, yazırlar 2%, 3% contingency cost. O deməkdir ki, nəzərdə tutulmayan xərclər çıxa bilər. Və yaxud da qiymət dəyişikliyi ola bilər. Çünki əgər 2 illik, 3 illik, 4 illiksə mütləq inflyasiyanı fikirləşin. Yəni qiymətlər qalxa bilər və yaxud da eyni zamanda aşağı da düşə bilər. Yəni əmək haqqı qalxa bilər, sən əmək haqqını qaldırmasın və s. Contingency plan. Bir də var ki, management reserve deyirlər. Contingency plan odur ki, sən riski bilirsən və risk baş verdiyi halda pul hazırlayırsan, büdcə hazırlayırsan. Reserve isə o deməkdir ki, bilmirsən nə baş verə bilər. Ola bilər, olmaya bilər, bununla bağlı bilmirsən. Layihə baş verən prosesdə sən düşünməmişdin ki, hər hansı bir turba partlaya bilər və yaxud da işçi düşər, ölə bilər və s. Bununla bağlı sənin heç bir planın yoxdur. Və yaxud da binanın yerini götürmüsən qazmağa, hər şey hazırdır, qazırsan, birdən yerin altından tarixi bir abidə çıxır. Avtomatik olaraq sən gözləməlisən. Gözləmək də sənin üçün puldur və yaxud da şirkət çağırmalısan, əlavə pul verməlisən, onu çıxarmalıdır. Və yaxud da kanalizasiya turbası keçir, elektrik xətti keçir, onu kənara çəkdirməlisən. Bu gözlənilməyən riskdir. Gözlənilməyən risk üçün reserved büdcə istifadə olunur. Gözlənilən risk üçünsə, amma baş verə bilər, verə bilməz probability, ehtimalını bilmədiyi və görə contingency. Yəni başa düşdünüz də bu threatlərlə bağlı olandır, yəni təhlükələrlə. Opportunitylərlə bağlı isə opportunitydə transferin əvəzinə share var. Məsələn, BP deyir ki, qardaş, mən qazıram buranı, burdan qaz da çıxa bilər, neft də çıxa bilər. Neft çıxa da bilər, bilməyə də bilər. Çıxsa, gə bu riski bölüşək, opportunity bölüşək. Aydındır. Yəni neft çıxsa hər ikimiz xeyir götürəcəyik, çıxmasa hər ikimiz ziyana gedəcəyik. Opportunity-ni avoid eləmək olar. Olar. Əslində mümkündür də. Əgər çox bahalı başa gəlirsə, təbii ki, avoid eləmək məcburiyyətindəsən. Və opportunity-ni mitigate, əgər threat-də mitigate var idisə, opportunity isə execution gedir, yəni icra etmək, ondan istifadə etmək gedir. Yəni fərqliliklər bunlar. Bununla bağlı detallı məlumat üçün mənə yaza bilərsiniz. Mən sizə ətraflı şəkildə risk management planı göstərə bilərəm və s. Və layihə managementində bu bir əlavə sənəddir. Fərz edin ki, layihə managementində müxtəlif sənədlər var. Initiation document. Initiation documentdə layihənin təşəbbüskarı olan adam hər bir şeyi yazır. Yazır ki, layihənin adı budur. Layihənin məqsədi budur, layihə kimlər üçün hədəflənib, hansı zamanı əhatə eləyəcək və layihənin büdcəsi nədən ibarətdir? Və layihənin müştəriləri kimdir və layihə müştəriləri üçün də tələblər nədən ibarətdir? Bu bir sənəddir, sənəd formasında yazılır və həmin adam imzalayır. Çünki bunu imzalayandan sonra podratçıya verirsən axı və yaxud da layihə menecerinə verirsən. Layihə menecerinin əlində dəlil və sübutdur ki, sabahlara hər hansı bir dəyişiklik baş verəndə desin ki, bax bu, sən bunu istəmişdin və mən də bunu hazırlayıb verirəm sənə. Hər bir şey imzalı şəkildə olmalıdır. Initiation isə hazırlanandan sonra Princeton-da buna deyirlər PID, Project Initiation Document. PMI-də isə Initiation Document deyirlər, yəni ilkin Charter Document deyirlər. Həmin sənəd imzalanır və verilir menecerə. Menecer isə başlayır artıq planlaşdırma fazasından etibarən layihə menecerə işləri görməyə. O, onların verdiyi o tələb və təklif uyğun planlaşdırır, hər bir şeyi hazırlayır və təklif verir ki, bu belə ola bilər, bu belə ola bilər və s.
Okey, risklərlə bağlı hər şey aydındır. Risk managementin özü də. Risk management, ona deyirlər risk registry. Bir sənət olur, risklərin qeydiyyatı. Öncədən bütün riskləri yazırsan, risklər baş verərsə onlara qarşı nə edəcəksən? İcra eləyəcəksən, yoxsa... Və hər bir riski hətta bu şəkildə bölürlər. İndi onu başa salaram sizə. Var impact, təsir. Bundan əvvəl riskdir. Effect. Risk, impact, effect. Risk nəticəsində hansı hadisə baş verir və onun təsiri nədən ibarətdir? Risk var ki, sel olsun. Sel olanda nə olur? Evlər dağılır. Evlərin dağılması nəticəsində insanlar evsiz qalır və s. Və bunun da type-ını müəyyənləşdirirsən, bu artıq fövqəladə bir riskdir də, yəni riskin type-ını müəyyənləşdirir. Və bu çərçivədə, layihə çərçivəsində nə qədər risk çıxa bilər, hamısını yazsın. İşçinin işdən çıxması. İmpakt nə olacaq? Layihə gecikəcək, impakt olacaq ki, işlər görülməyəcək, effekt olacaq ki, layihə yarımçıq qalacaq və s. İşçinin motivasiya oluna bilməməsi. İmpakt işçinin çıxmasına gətirib çıxara bilər, effekt isə layihə icrası dayanacaq. Maliyyənin vaxtında ötürülməməsi. Layihəni, yəni riski müəyyənləşdirirsən, onun impaktını müəyyənləşdirirsən və təsirini müəyyənləşdirirsən. Və hər bir layihədə bu sənədli şəkildə qeyd olunur bütün risklər. O görünməyən risklər isə artıq yəni kənara buraxılır da. O hər çərçivədə hər bir layihədə ola bilməz ki, bütün risklər qarşılansın. Təbii ki, görünməyən risklər olur. Bəzən gözlədiyin risk daha böyük effekt və daha çox impact verə bilər, təsir göstərə bilər. Məqsədlərin formalaşdırılması. Hər bir layihədə məqsədlər formalaşdırılanda smart sistemə uyğunlaşmalıdır. İlk olaraq spesifik olmalıdır, yəni məqsədən. Məsəl üçün, bir gün mənə bir adam zəng eləyir, deyir ki, mən Harvard Universitetini oxumaq istəyirəm, mənə kömək elə. Adama sual verəm ki, Harvard Universitetini niyə oxumaq istəyirəm, deyir, sadəcə oxumaq istəyirəm. Bu, insanın məqsədi spesifikdir. Yəni, çox genişdir, yəni konkret məqsəd qoymayıb ki, çünki universitetdə oxumaq bir alətdir. Orada oxuyursan ki, niyə niyəsən? İş tapasan. Və yaxud da iş tapırsan, niyə niyəsən, xoşbəxt olasın və s. Yəni, son məqsədvi müəyyənləşdirməlisən ki, sənin universitetdə oxumaqda məqsədin nədən ibarət? Measurable, ölçülə bilən. Əgər sən elə bir məqsəd qoymuşsan qarşına ki, onun nəticəsini ölçə bilmirsənsə, bu olduqca çətindir. Managementdə deyilir ki, əgər menecer görülən işin nəticəsini ölçə bilmirsə, o menecer ola bilməz. Nəticə ölçülməlidir. Bu ya keyfiyyət baxımından ölçülməlidir, ya da kəmiyyət baxımından ölçülməlidir. Mən xoşbəxt olmaq istəyirəm. Necə ölçəcəm xoşbəxtliyi? Konkretsən meyyarlar verilməz. Sən xoşbəxt, nə xoşbəxt edir səni? Pul xoşbəxt edir, ev xoşbəxt edir, nə bilim, yaxşı yaşama xoşbəxt edir. Yəni, spesifik olmalıdır burada da. Measurable, ölçülə bilən olmalıdır. Məsəl üçün, sizin menecerimiz deyə bilər ki, sizdən yaxşı nəticə gözləyirəm. Yaxşı nəticə nədir? Vaxtında mı görüm, keyfiyyətdimi görüm? O bura gəlir, bax. Sonuncuya. Əgər məqsəd qoyulubsa, həmin məqsədin skopundan, yəni ölçüsündən asılı olaraq ona uyğun zaman qoyulmalıdır. Olimpiya stadionunu tikmək istəyirsən bir aya. Çox gözəl. Getdik. Mümkündür bir aya tikmək. Sıfırdan Olimpiya stadionu qeyri-mümkündür. Yəni məqsəd müəyyənləşəndə ona uyğun zaman olmalıdır. Realistik olmalıdır. Yəni nə qədər realdır. Adam xaricdə gedib təhsil almaq istəyir, amma ingilis dilini bilmir. Realdır bu olsun. IELTS balı yoxdur. Gedib almalıdır. Yəni addımlar atmalıdır. Məqsədlər, müəyyən məqsədlər keçməlidir. Universitetə yazmalıdır. Cover letter yazmalıdır. Recommendation yazmalıdır. 2 dənə özünə tövsiyə məktubu tapmalıdır. Universitetə yazmalıdır. Danışıqlar aparmalıdır. Yəni bütün bunları eləməyən adam, yəni qoyduğu məqsədə baxanda ki, bu adamda bu resurslar yoxdur, bu keyfiyyətlər yoxdur. Məqsədə çatması olduqca çətindir. Ona görə smart bir sistem olmalıdır ki, məqsədlər smart sistemə uyğun olsun. Sizinlə indi praktik bir şey eləmək istəyirəm və bu praktik bir şey məncə sizə kömək eləyəcək ki,
Ümumiyyətlə, burada evli olanlar var. Yoxdur, çox gözəl. Mən təzə evlənmişəm və bu evlənmə prosesi olduqca çətin bir şeydir. Və toy hadisəsi həddindən artıq dərəcədə böyük bir layihədir. Mega layihə deyirəm mən buna. Düzdür, 1 milyard pulu yoxdur, amma Azərbaycanda toy eləmək kifayət qədər böyük bir layihədir. Və sizinlə indi bu layihə çərçivəsində work breakdown structure deyilən bir şey var. Work breakdown structure nədir? İşlərin bölüşdürülməsi sistemi, yəni hansı addımlar atılacaq ki, nələr olsun. Və bunu etmək üçün iki proqramdan istifadə edəcəyik. Bir, MS Visio proqramı, Microsoft Visio proqramı, hansı ki, bizə struktur şəkildə qrafikləri qurmağa kömək edəcək. İkincisi isə MS Project, Microsoft Project proqramı olacaq. Hansı ki, layihələrin idarə etməsi beynəlxalq aləmdə bu iki proqram vasitəsində həyata keçirilir. Hazırsınız? Ok, getdik. Bununla bağlı danışacağım. Benefit Cost Ratio, hər bir layihə olanda onun xərcləri və benefitinə baxılır. Əgər benefit xərclərdən çoxdursa, yəni benefit 1 milyondur, xərclər 500 mindirsə, deməli 2 dəfə çox benefitdir. Ratio nə qədər çoxdursa, bir o qədər daha çox yaxın gedirik. Present Value, maliyyəçi var arazda. Yəni present value, zaman baxımından ki, sənin bugünkü pulun dəyəri 10 il baxımından hansı dəyərdə olacaq? 10 il baxımından baxanda, yəni investisiya yatırım edirsənsə. Net present value odur ki, yatırımların və qoyduğun pul xərclər çıxılandan sonra onların discount olmuş, biraz geniş bir spektrdir. Payback period ən asandıdır. Pul verdin, qardaş nə qədər vaxtda qayıdacaq mənim pulum? 10 min verdim, bu 10 mini mən nə vaxt çıxardacam? Amma elə deyirdi Azərbaycanda, yəni daha çox. Pul qoyur, deyir ki, nə qədər vaxtda çıxacaq bu pul? 1 ilə mi, 2 ilə mi, 3 ilə mi, 4 ilə mi və s. Gəlin indi hər hansı bir toy üçün addımları hazırlayaq və mən bunu, siz qeyd eləyəcəksiniz, mən isə bunu birinci Word failində yazacağım. Və Word failində yazandan sonra bunu biz video proqramına çevirəcəyik və video proqramından sonra da MS Project-ə gedəcəyik. Və bizim qarşımızda 40 dəqiqə vaxtımız var. Səmərəli şəkildə bundan istifadə eləyək və nəticəyə gələk. Ok, gəlin Excel-dən götürək. Bəlkə Excel daha kömək eləyər bizə. Ok. İstiqamətləri deyin, ana başlıqları ki, nələr olunmalıdır? Yox, yox, gülməli deyil, şalar. İnanın mənə, Azərbaycanda bunu eləmirlər deyə ən böyük problemlər ondan çıxır. Yəni, sən zaman baxımından, xərç baxımından işlə eləmirsən, işin içinə girirsən və sonda görürsən ki, 100 min pul gedib. Sonra deyirsən ki, ay qardaş, bu hardan gəldi, necə gəldi, nə tər getdi və s. İndi bir dəqiqə bir dənə sizə bir şey göstərəcəm. Arxanı görürsünüz, Excel proqramı yaxşı bilirsiniz. Okay. Burada new-nu vuranda, new vuranda, kənarda hazır şablonlar çıxır. Büdcə görürsünüz burada, budget. Ay, sağ ol. Deyin ki, önəmli deyil, nəyə görə bu Amerikan bura bu büdcəni daxil edib. Qoy görə var burada. Ay, sağ ol. Wedding budget planner. Ay, sağ ol. Və mən bunu eləmişəm. Hazırlamışam, bütün kostlar qurulub. İndi baxın. Ən əsas SEO-dur. Minimum 20 min dolmanı. Başlıqları görürsünüz də burada. Yəni, bu istiqamətdə sizdə ideyalar verərsiniz. Geyim və aksesuarlar. Ay, sağ ol, ayrı-ayrı. Geyim və aksesuarlar. Axın ayaqda elə gələcək ora. Okey, gəlin özümüz indi burada. Gördünüz də yəni, belə bir şey var. Yəni, oradan girib hazır şəkildə götürüb bütün rəqəmləri yazanda sizin kostunuzu verəcək. Miqyası böyüdək. Görünür? Engagement risk, ring. Tutaq ki, fikirləşmirsən ki, üzüyə mən xərcləyəcəm 1000 manat. Amma gəldi, çıxdı 2000 manata. Bazarda qiymətlər qalxıb. Və avtomatik olaraq yuxarıda görürsünüz, estimated və actual. Ümumi kostlarınızı müəyyənləşdirib, gətirib qoyacaq ora. Hazır bir şablondur, bunu özünüz də hazırlaya bilərsiniz. Və burada da hər bir, məsəl üçün, geyimin total xərci var. Decoration-ın total xərci var. Güllərin total xərci var. Mahnıların müzik, müğənni total xərci var. Fotoqrafi var. Var ki, var. Yəni, qurtarmır ki, qurtarmır. Ona görə bəziləri evlənməkdən vazgeçə bilərsiniz, yəni bu anda itibarən.
Okey, gəlin yazaq başlıqlarım. Birinci nələrə xərc gedəcək? Geyim dedikdə. Okey, sonra? Sonra da deyəndən pul verirsən. Başlıq pulu deyirsən. Artıq o qaydalar dəyişib, onu... Gəlin, daha çox şeyləri fikirləşək. Addımlar, hansı ki görüləsi işlər. Yəni, pul o maliyyə baxın. Restoran tapılması. Gəl restoran hissəsini bir qoyaq da, restoran başlığı. Kamera və... Kamera və... deyək ki, fotografi. Fotograf. Fotograf və kamera. Uşaqlar, toy biznesi ümumiyyətlə ən gəlirli biznesdir və gəlirlik dərəcəsi minimum 60%-dir şadlıq evlərinin. 60%. Atan işləri yaxşı bilər. 60% gəlirliyi var. Yəni, toy biznesi kiçik bir iqtisadiyyatdır. Orada göyərti satanlar ora göyərti satırlar. Kartofla kartof satır, ət satan ət satır. Yəni, balaca bir iqtisadiyyatdır. Orada ofisiantlar var, onlar pul qazanırlar. Orada menedjer var, orada minlərlə insan işləyir, xadimələr var. Orada müğənnilər gəlir, pul qazanır. Orada şaratanlar pul qazanır və s. Balaca bir iqtisadiyyat. Və bu sahədə ola bilsin, gələcəkdə universitetlərdə toy biznesinin idarə olunması adlı bir ixtisas olsun. Ciddi deyirəm. İqtisadiyyatın Azərbaycanda hərəkət verici toyxanadır. Fotoğraf və kamera. Sonra nədir? Daşınma. Sonra? Musiqiçilər. Musiqi. Sonra nə var? Decoration onu əlavə eləyirsən, dekorasiya. Sonra? Maşınlar deyək. Necə? Aksesuarlar. Okey, bunlar xonça. Bu bir layihədir də, yəni mənlə razısınız ki, bu layihədir. Çünki bayaqları verdiyimiz definition nə idi? Deadline var, düzdür. Limitli büdcəsi var. Sonra nəyi var? Deadline var və temporary-də, yəni unikaldır bir də. Yəni ki, hər adam bir dəfə toy eləyir, o iki dəfə eləyənlər başqa. İki dəfə, üç dəfə eləyəndə yenə də onlar unikaldır. Yəni hər biri unikaldır, nəticələri fərqlidir. Okey, bunları gördünüzdə daşınma filan böldü hissələrə. Okey? Məcburi halda hər bir geyimin, təbii ki, alt hissələri var da. O mənada ki, sub geyimlər olacaq burada da. Yəni ki, ayaqqabısı var, bunun qalstuku var, qadın və kişi bölürsən də bütün geyimləri. Yəni onun alt hissələri var. Bunlar ümumi başlıqlardır. Restoranın yenə də özü var. Restoranın tapılması, danışılması, qiyməti müəyyənləşdirilməsi, menyunun dəqiqləşdirilməsi, yeməklərin seçilməsi və s. Bütün bu başlıqları müəyyənləşdirəndən sonra buna deyilir brainstorming. Initiation prosesdən sonra, planning periodda layihə meneceri bütün sualları verir. Bu adamın toydan başı çıxmır, düzdür. Sadəcə bir dənə ekspert cəlb edir. Deyir ki, qardaş, bununla bağlı hansı sahələr lazım? Bu da deyir ki, bu istiqamətlər önəmlidir. Yəni, bunlar nəzərə alınmalıdır. O da başlayır. Geyim hissədə yazılıb ki, burada paltar alınmalıdır. Axtarır ki, hansı sahədən geyim ala bilər. Binədən, nə bilim, Azərbaycandan, xaricdən və s. Harada ucuz gəlirsə, gəlin paltarı və yaxud da kişi paltarını bəyliyi alır. Yəni, layihə meneceri bildiniz də kimdir? Layihə meneceri texnisyen deyil. Layihə meneceri prosesləri idarə eləyəndir. Bu adam nəticədə toyu idarə eləməlidir, hər bir şeyi almalıdır, yerinə qoymalıdır. Və layihə meneceri bu halda kim olur? Özümüz oluruq. Və siz bu prosesi idarə elədiyinizə görə özünüzsünüz. Musiqiçi ilə özünüz danışırsınız, nə bilim, fotoqrafla özünüz danışırsınız, qiymətləri, negotiation skill-lərinizdən istifadə edirsiniz. Qardaş 5 manat yox, 3 manat, maşın buradan alaq, öz marketing biliklərinizdən istifadə edirsiniz, dostları tapırsınız, liderlik keyfiyyətlə. Yəni, layihə menecer üçün tələb olunan bütün keyfiyyətləri həyata keçirdiniz. Deyək ki, bunları müəyyənləşdirdik. Açırıq MS Video proqramını. Hər bir kompüterdə olmur, bu əlavə olaraq yazılmalıdır. Bir çox hallarda pulla alınır. Təbii ki, nəzərə alsaq ki, indiyənə kimi heç kim Microsoft proqramını pulla almayıb. Və proqram açılanda belə bir formada olur. Görürsünüz yoxsa?
Okay, business var, engineering var, flowchart var, general var və s. Gəlin qoyaq biznesdən. Bizə çünki struktur lazımdır da, yəni nə hansı formada getməlidir. Belə eləmir, belə eləyək. Okay, seçdik bunu, create eləyirik. Çox rahat bir organization struktur yaradırsan bundan. Kənarda görürsün executive, manager, position, consultant, yəni fərqləndirmək üçün, əgər qoysan chairman. İndi baxın, executive-in üzərindən tuturam və atıram bura. Hazırdır. Manager, yəni bu adlara baxmayın, yəni sadəcə forma olaraq fərqlənir. Adımız nədir layihənin? Toy. Niyə wedding? Toy. Bunu götürüb atırsınız bunun üstünə. Atan kimi avtomatik olaraq özü oxlarını yaradır onun. Birinci nə idi bizdə lazım olanlardan? Game demişdi, düzdür? Okay, bu bir sahə. İkinci nə lazımdı bizə? İkinci menecer ataq bunun üstünə. Nə lazım idi? Restoran. Üçüncü nə lazım idi? Aksesuarlar dedik. Əslində, geyimin içində aksesuarları salarıq, onun aksesuarları bura yazmayaq. Musiqi. Və bura daxil eləyirik kimi? Bura daxil eləyirik fotoqrafı. Ən çox isə onu da deyək. Fotoqraf və kamera. Hər hansı bir decision make eləmək üçün ümumiyyətlə 8 etapdan keçirsən də. Birinci, analiz edirsən, alternativlər tapırsan, alternativləri analiz edirsən, onlardan birini seçirsən. Onu icra edirsən, icranın nəticəsini ölçürsən və yenə də bir nəticə çıxardırsan. Yəni, ümumi bir proses gedir. Və restoranın tapılma prosesini də buna götürsək, bir arzı 70 dənə, 100 dənə, nə bilim, 110 dənə restoran axtarıb, nəticədə alternativləri dəyərləndirməlisən. Və bunu dəyərləndirmək üçün səndə nə olmalıdır? Kriteriyalar olmalıdır. Sən toyxananın nə formada, nəyinə görə? Yəni, sənin üçün vaxt önəmlidir. İlin hansı vaxtı? O available-dır, yoxsa yox, yəni mümkündür orada, yoxsa yox. Adam sayı önəmlidir, onun akustikası önəmlidir, onun qiymətləri önəmlidir, yeməkləri önəmlidir və s. və s. Yəni ki, burada böyük bir kriteriyalar olmalıdır. Sənin bir müştəri kimi özün kriteriya qoymalısın ki, mənim kriteriyam budur. Restoranın axtarılması, bir alt iş qoyuram, bir də ki, restoranın restoranın seçilməsi. Təbii ki, burada çoxdur. Mən sadəcə qısa olaraq gedirəm. Çünki vaxtımız limitlidir. MS projekti də hazırlayarıq burada. Fotoqraf və kamera. Fotoqraf da yenə elə. Girirsən internetə, Facebooka, axtarırsan, kimin işinə baxırsan, kimləsə görüşürsən, onun portfelinə baxırsan ki, nə cür şəkillər çəkir, xoşuna gəlir, gəlmir. Və fotoqrafla danışırsan, fotoqrafla danışandan sonra bəziləri love story çəkdirir, bəziləri və s. və s. və s. Yəni, fərqli istiqamətdə dəyişir. Və hər birinə də ayrıca gün ayrılmalısan. Bir love story-un ayrılmasına minimum 3 və yaxud da 4 dənə çəkiliş lazım ola bilər. Hər çəkilişə görə əlavə pul verməlisən. Hələ burada rəqs isə var, onu yazmamışam. Rəqs də ayrıca bir istədir. Fotoqrafın seçilməsi yazıram konkret. Növbəti birində yazıram ki, kameraman seçilməsi. Kameraman da seçilməsi, o da bölünür 2 yerə. DVCAM-la çəkilməsi 1500 manat, OBS-i ilə çəkilməsi ümumi menüyə daxilcə verir və s. Yəni. O da ki, yəni, DVCAM nədir? Şunursuz çəkilişdir daha çox, OBS-lər isə şunurlu çəkilişdir, fərqlər bunlar. Bizim kameramanlar yaxşı bilər. Onun içərisinə sonra gəlir kranla çəkiliş və s. Okay. Bunu qurduq. Bu çərçivəni qurursan, hazırlayırsan bu formada, deyəsən bu proyektorun ağzı biraz yaxşı görsənmir, mutmu görsən. Bunlar millərlə davam edə bilər, addımla, ən xırda işə qədər getməlidir. Bütün işivi formalı. Birinci isə brainstorming eləməlisən, bayaqki kimi. Excel falan, nələr olmalıdır, yazdı, sonra hamısını strukturlaşdırırsan, planlaşdırırsan ki, nəyin altına nələr gedir. Məsəl üçün, dedin ki, qızıl əşyası alsın, bu nəyə gedir? Geyimə gedir. Nə bilim, musiqinin içinin tapılması hara gedir, musiqi başlığı. Bunları bir başlıqlar altına salırsan. Bundan sonra isə nə inirsən? Bundan sonra isə açırsan MS projekti. MS Office Project gedir bu, 2007-ci il. Okay.
Və biz belə bir forma eləyəcəyik. Belə bir forma hazırlayacaq. Qan çart. Qan tökməklə bağlı yoxdur, amma... Okey, yazırıq ki, toy mərasiminin həyata keçirilməsi. Bunu qurmamışdan öncə hətta belə bir şey deyirlər. Buna network diagram deyirlər. SIMA ilə tanış olan var, Chartered Institute of Management Accountants. SIMA-da PRINCE2, SIMA özü 3 hissədən ibarətdir də. P seriyası, E seriyası, bir də F. P gedir... Yox. E gedir Enterprise Management. F gedir Financial Management. P isə Performance Management. E Enterprise Management-də layihə menecmenti haqqında söhbət gedir və PRINCE2-dan söhbət gedir orada. Orada da network diagramları qurulması və s. Deməli, birinci diagram nədir? Diagram qurursan ki, toy. Düzdür. Bundan sonra birinci geyim. İki aiddir. Tutaq ki, restoran. Üç müğənni. Və s. Düzdür. Və bunların da hər birinin ayrıca hissələri var onlar. Deməli, gəlinlik. Bunu heç bölməsək də olar. Gəlin bunu sonlayaq belə. Və bir dənə end tarix qoyursan. End. Deməli, geyimin müəyyənləşdirməsi lazımdır 5 gün. Müğənni müəyyənləşdirməsi 5 gün azdır, 30 gün. Müğənni tutaq ki, 10 gün. Restoran tapılması 20 gün. Okey. İndi siz mənə deyin, proyektin bitməsi üçün nə qədər vaxt lazımdır? 30 gün. Nəyə 30 gün? 30 gün. Okey. 30 gün. Düzdür. Əgər bu belə olsaydı, necə olardı? 30 gün. Kim deyir 40, kim deyir 30, kim deyir 50? 40. Kim demişdi 30? 30. 40 deyən düz deyir, çünki 30, 10 30-dan asılıdır. 30 bitməlidir ki, 10 başlasın ki, layihə bitsin. 10 müğənniyə, yəni müğənninin tapılmasına deyək də. Yəni, burada çox şey ola bilər. Aysa, onu artıq sən müəyyənləşdirəcəksən. Görəcəksən ki, sən nəzərə tutmuşsan ki, 50 gün içində bu prosesi tez, məsələn, 30 gün içində bu prosesi eləməlisən, düzdür? Sənə 30 gün vaxt verilib ki, 30 gün ərzində bunu elə. Əgər sən əvvəl düşünürdün ki, mən birinci geyimi taparam, sonra müğənnini taparam, sonra başqasını taparam. Amma indi isə vaxt limitli olduğuna görə sən hər ikisinə paralel başlaya bilərsən. Paralel başlayanda isə bu asılılığı silirsən və belə başlayırsan. Və bu ikisinin 30 gün olması, bu o deməkdir ki, restoranın tapılması 10 gün sənin float time-ın var, yəni boş vaxtın var. Sən ya 10-cu gün başlaya bilərsən, 20 gündə bitirə bilərsən, ya da əvvəldə başlayıb 10 günə bitirib, qabaqdan 20 günə bitirib o tərəfdən də sənin vaxtın qala bilər. Aydındır? Yəni, hər bir layihədə float time deyirlər. Və burada critical pass deyilən bir şey var. Critical pass odur ki, bunu gecikdirmək olmaz. 30 gün, ən çox vaxta aparan budur. Bunu bir gün gecikdirsən, sən layihən gecikmiş hesab olunur. Okay, predecessors nədir? Predecessors asıllıqları göstərmək üçündür. Bunu çəkək. Məsəl üçün, deyək ki, biz deyək ki, müğənni birinin tapılması, müğənni ikinin tapılması, müğənni birdən asılıdır. Bunun kodu nədir? 7-dir, düzdür burada. Sıra kodu 7-dir. Bunun kodu nədir? 6. Görürsünüz? Görə bilirsiniz yoxsa yox? Yəni, bu 6-dan söhbət gedir. Bu 6-nı mən yazacağım bura. Avtomatik olaraq gördünüz, burada figur çıxdı. Bu bitməlidir ki, bu başlasın. Buna deyirlər finish to start. Layihələr var, finish, finish, start, start, finish to start, start to finish. Məsəl üçün, biri bitəndə o birisi başlayır və yaxud biri başlayanda o birisi də başlayır, biri bitəndə o birisi də bitir. Tutaq ki, layihəni internet saytının yaradılmasıdır. İnternet sayəsində hər bir şey yaradılıbdır. Bir dənə qalıb ki, ümumi sistemə köçülməsi.
Sistem köçürülən kimi layihə bitir və layihənin bütün komponentləri bitmiş hesab olunur. Okay. Müğənni üçün tapılması, tutaq ki, müğənni kim tapılmasından asılıdır. Bunun da kodu 7-dir. Burada görürsünüz 7. 7-ni bura yazan kimi avtomatik olaraq burada bir hissə dəyişir. Sadə necə oldu? Sərvər. Sərvət. Maşallah, birinci dəfədir belə adı işləyirəm. Sərvətdə olasan. Sərvət. Sənin adını yazdım bura. Bəyliyin tapılmasına sən məşğulsan tutaq. Sənin adın bu hissədə görsən qarşıda çıxdı. Bir dənə mən view eləyim burada. Zoom eləyim. Select as project. Okay. Məsul şəxs bəli. Kim məsuldur bu işdən? Nərgizin adını, Nərgiz yazıq sənin adını gəlinliyin tapılmasına. İkimizi böləcəksiz də dostlara tanışlara. Bunu balacalaşdıraq. Okay. Yəni, bu ad burada qarşıda çıxır, görürsünüz. İndi bizə nə lazımdır? Bizə önəmli cəhətlərdən biri də oldu ki, hər şeyi görürük, amma bizim kostumuz da olsun, düzdür? Kost görsənmir burada. Kost, bunu bildinizdən necə əd eləyirəm? Bunun üstündə sağına klik vururam, insert column eləyirəm, sütunun əlavə olunması. Sütunu əlavə eləyəndən sonra daxil oluram bura, kost, kosta vururam. Kosta vurandan sonra bu hissə gəlir və burada gəlinlik. Gəlinlik paltarının alınması tutaq 2000 manat. Bəyliyin alınması 1000 manat. Çox belə qəşəng rəqəmlər yazıram. Bir müğənni 3000, o birisi 3500. Nadirdir bu birisi isə. Baha gəlirlər, düzdür o qiymət. Bu birisi də tutaq ki 10000-dir. Türkiyədən 10 manat çıxdı. 10000-dir Türkiyədən gəlir. Bilet pulu. Fikir verirsiniz, game yazdığım iki komponenti var və komponentin ikisinin rəqəmlərini yazanda toplam qiyməti verdi game-də. Fikir verdiniz? Mən məsəl üçün bunu bağlasam, game-in qiyməti 3000-dir, altındakı hissə görünmür. Musiqinin qiyməti, restoranın tapılmasına sərf edirəm, taksi filan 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 filan, tutaq ki 500 manat, 500 manat da beh verirsən, olur 1000 manat. Restoranın seçilməsinə pul sərf eləmirsən, tutaq ki, fotoqrafın tapılmasına, yəni tap... Yazmamışam da onları, onu yaza da bilərik. Restorana sonda yazacaq. Hələ ki, öncəsi puldur, yəni onu sonra da yaza bilərsən. Tutaq ki, yaz ki, 20000 verdin ona, hə, məsələn. Seçilməsində 20000 qarşı. 21000 gəldi bura. Fotoqrafın tapılması tutaq ki, 1000 buna, kamerada 3000. Ən varlı adamlar. Hə, 10000. Okay. Və indi desəs ki, total cost hardadır? Total cost niyə görsənmir? Çünki total cost ona görə görsənmir ki, mən bunları, bu hissələri çalmalıyam bu toy mərasimi həyata keçirilməsi layihəsinin alınır. Avtomatik nə qədər çıxdı? 44500. Yəni də hələ bu minimum olan məsələlərdir. İndi bəli, minimum. Çünki burada bunun özü eləyir hamısını avtomatik. Bir dənə sadəcə mən indent out-nu edirəm. Salıram alt üstə. Məsələn çıxartsam qiymət görsənməyəcək. Gördün 0. Saldım hamısının altına 44500. Burada da görürsüz bu qara nəyə göstərir? Qara yekə qara. Yekə qara onu göstərir ki, ümumi vaxt nə vaxt. İndi gəlin baxaq. Nəyə baxaq? Game-in alınması 30 gün, amma biz tarix olaraq deyirik ki, filan tarix olsun da. Tarixi seçməliyik. Hansı tarix? İyun ayının tutaq ki, 3-ü başlasın, 30 gün gedəcək. Avtomatik olaraq özü tənzimləyir. Görürsünüz, ayın 3-ü və ayın, gələn ayın 1-i. Bir ay özü müəyyənləşdirdi ki, bir ay çərçivəsi budur, 30 gün budur. Və burada siz 6-cı günləri, bazar günləri əlavə-əlavə seçərək dəyişiklikləri göstərə bilərsiniz. Məsəl üçün, restoranı da açsaq burada və burada siz rəngləri verirsiniz. Rənglərlə dəyişdirə bilərsiniz ki, hər biri bir-birindən fərqlənsin. Bu rəng dəyişdi. Bir şey soruşun bir dənə. İki dənə soruş, bir dənə niyə soruş? Hər şey daxil edir. Sən özün müəyyənləşdirə bilərsən ki, sənin üçün gün deyəndə nə nəzərdə tutulur? 8 saat, 10 saat, 12 saat.
hər birini burada formatda müəyyənləşdirirsən. Rəngləri fərqlilik olsun deyə dəyişdirək. Çox adam eşidirəm ki, fikrini dəyişdirdi. Xərc çoxdur. Motivasiya. Ya motivasiyadır ki, əslində girdiyin işi biləsən də, yəni layihəyə nə gəlsən, xərclərini filanı bilməsən, özünü atırsan o da hələ bura ev salınmayıb. Nə bilim, yəni evlənməyin layihə kimi götürsən özünü, evi salsan, nə bilim, orada cehizləri filan, hamısını bir yerə, yəni consolidate bir proyekt eləsən, onun kostları artıq, yəni nə qədər gəlir artıq özü bilir. Project management budur, qardaş. Bunu gördünüz. Və burada siz nə edə bilərsiniz başqa? Başqa nələr edə bilərsiniz? View qorub network diagram, bayaq dediyim şəkildə. Game neçə gün lazımdır? 30 gün. Completed 0%. Siz tutaq ki, complete faiz vermək istəyirsiniz. Complete faizi necə bilir? Burada dəyişirsiniz. Gantt chart. Gantt chart ilk dəfə bunu yaradan adamın adına dəyişdirilib. Məsəl üçün, gəlinliyin tutaq ki, başlamışsınız işi və demək olar ki, bitirirsiniz. Vurursunuz bura və burada complete percentage var. Tutaq ki, 50%-ini işin 50%-ini görmüşsünüz. Avtomatik görürsünüz, qırmızı xəttin içində qara bir zolaq çıxdı. Gördünüz, o complete faizini göstərir ki, layihə neçə faizi icra olunubdur. Bu project managementdir. Bütün beynəlxalq təşkilatlar bu çərçivədə işləyir. Yəni, Mərkəzi Bankda biz də bu formada qurmuşuq. Bütün layihələrin içi nələrdən ibarətdir, hansı addımlar atılmalıdır. Və gələcəkdə siz dəyişiklik eləsəz belə, həmin buna əsasən bütün hissələri bilirsiniz ki, neçə gün lazımdır, hansı vaxt lazımdır və s. Options. Sponsor necə? Bu hissədə yox, ehtiyac yoxdur. Məsəl üçün, bunun da print view-sunu qoysa, necə çap olunacaq? Belə bir şey formada çap olunur. Görürsünüz? Bəli, çap eləyirsən və çap eləyəndən sonra təbii ki, bu imzalanmalıdır, razılaşdırılmalıdır ki, hər bir şeyin qiyməti nədən ibarətdir. İmzalamaz. Təbii ki, biz əgər danışırıqsa, ümumi layihə, bu sadəcə bir fan olsun deyə və hər biriniz daha yaxşı başa düşəsiniz deyə seçilmiş bir variant idi. Çoxunuz qox. Faydalı olan bir layihə var. Həyatı keçmiş olan. Okey, sizə bir dənə bir şey göstərə bilərəm. Bir dənə baxın. Nümunə olaraq var belə bir şey. Yəni, Gantt chartın forması budur. Məsələn, ilkin olaraq bu formada hesablanır. Project, attendance, transportation, international conference projecti bu. Yəni, gənclər təşkilatının önəmli olan bir şeydir. Bölünür project management, attendance, transportation, facilities, program, display. Sonra da onun alt hissələri yazılır. Results, project management və s. Sonra gəlir, o bu şəkildə qurulur. Mənim özümün bir layihəm var. O layihənin çərçivəsində sizə bir dənə göstərə bilərəm. Mən şəkil formasına salmışam. Yəni, asan olsun deyə şəkildə var belə. Görürsünüz? Görməsiniz yaxşıdır, çünki hər şey yazılır. Scania şirkəti tanıyırsınız? Scania. Çox maraqlı, heç kim tanımır. Scania şirkəti İsveçin məşhur bir şirkətdir, hətta dünyanın məşhur bir şirkətidir. Yük daşımaları ilə bağlı maşınlar istehsal edir. Scania. Trucks. Azərbaycanda o hal-hazırda kanalizasiyaların təmizlənməsi və xüsusi parların, buxarların vurulması maşınları var. Sırf spesifik Scania şirkətinə məxsusdur onlar.
Yəni də bu maşınlar. Nə bilim, Scania-dır. Yekə, balaca, yəni hər cür maşınlar var, traktorları var və s. Həmin şirkətin veb saytının 106.885 səhifə sözlük veb saytdır. 483 kitab edir. Onun tərcüməsini mən aparıram. Layihənin menecmentini. Və onu da xüsusi bir proqram vasitəsindən edirik və o layihənin tərkib hissəsidir ki, hansı tərcümə, hansı vaxtda, hansı formada, kim tərəfindən, necə idarə olunacaq, ondan sonra kim baxacaq, kim approve eləyəcək və növbəti fazdan yenəcə başlayacaq. Addım-addım hamısı gedir. Və əgər mən kostu da bura daxil edəsəm, hər packaging, görürsünüz, burada birinci faza var, ikinci faza var, üçüncü, dördüncü və beş fazadan ibarət. Və necə? Bəli. Azərbaycan da olacaq da. Azərbaycana gəlib çünki şirkət. Və onun forması da, yəni real layihə forması da bu şəkildədir. Bunu da print view-ə etsək, bu şəkildə çıxır. Mən də bunu print eləyirəm. Burada da hər bir şeyi göstərir. Bu progresi göstərir. Yəni, oradakı bütün şəkillər nədən ibarətdir? Hamısını burada göstərirsən ki, yazılır. Layihənin adı bu hissədə görsənir. Kostu? Kostu yoxdur, görəməyəsən. Kostu çətin görəsən. Elə bir şey qazmaq olar heç ora. Sizə göstərim ki, kostu nə qədər. Və bütün bu proqram qurulandan sonra, planlar qurulandan sonra artıq nə olur? Artıq layihənin implementasiyası prosesi başlayır və hər bir faza ayrı-ayrılıqda nəzərdə tutulmuş formada icra olunur. Vaxtı var, saatı var, kim məsuldur, nə qədər kostu və çalışırlar ki, onu izləyələr. Və hər faza sonrası və yaxud da hər 3 aydan bir, hər 2 aydan bir artıq layihədən asılıdır, reporting, hesabatlıq məsələsi başlayır. Hesabatlıq da konkret formalarda olur, yazılı formada. Ora yazılır. Bir çox halda bunu traffic light formasında. Əgər bütün işlər yaxşı gedirsə, qabağına yaşıl ışıq qoyursan, pis formada gedirsə, nəsə problemlər varsa, qırmızı formada qoyursan, orta qənaətbəxş formadadırsa, sarı formada qoyub nəticələndirirsən layihəni. Yəni reporting. Və hər bir layihənin reportunda yazırsan ki, risk nə, əvvəl bu hissə üçün nələr nəzərdə tutmuşdum, o risk oldu, olmadı. Oldusa hansı impactlər oldu, hansı təsirlər oldu, olmadısa nələr oldu. Və növbəti rüb üçün hansı riskləri gözləyirsən, hansı problemləri gözləyirsən və sənə nələr kömək lazımdır, onları yazırsan, qeyd edirsən və göndərirsən sənin rəhbərinə. Project manager bunu proqram rəhbərinə verir və proqram rəhbəri də bunu verir rəhbərliyə, ümumi rəhbərliyə ki, problem nədən ibarət. Və bütün bu prosesdə deyək ki, hər şey yolunda getdi. Həmin bu project bu hissədə, MS Project-də kostları yazmışıq da biz, düzdür. MS Project deməli MS PowerPoint, Excel, Word, Publish, yəni bir neçə proqramların üzərində qurulmuş bir platforması var. Ona görə funksiyaları çox çoxdur. Yəni belə bir rəqəmlər verdik və reporting lazımdır bizə, düzdür. Reporta vururuq buradan, Visual Reports və sizə tutaq ki, lazımdır ki, critical task-lar, yəni hansı task-lar daha önəmlidir və vaxt baxımından limitlidir, onu göstərsin sizə. Gördünüz, video proqramında açdı avtomatik olaraq. Mən orada dəyişikliklər aparmamışam deyə 616 gün yazıb, nə bilim, reportlar yazıb. İndi bir dənə bir başqa formanı da göstərim sizə. Nə? Cash ilə bağlı. Okay. Pulun istifadə olunması və axını ilə bağlı olaraq belə bir reportlar. Excel faylında report çıxa bilər. Görürsünüz? Birinci quarter, ikinci quarter, üçüncü quarter. Pul necə gedəcək? Aydındır. Sualınız yoxdur bundan bağlı. Yəni, orada daxil elədim qiymətlər və hər fazada nə qədər ki pul sərf olunacaq, onun qrafikasını göstərir burada. MS Project-də
daha geniş çərçivələr var. Nəzərdə tutulan, planlaşdırılan cost və actual cost arasındakı fərqi tapa bilərsiniz. Sonra nə bilim, zaman baxımından nəzərdə tutulmuş vaxt və artıq actual vaxt arasındakı fərqlərə baxa bilərsiniz. Bütün bunlar hamısı oldu, bitdi. Ən önəmlisi isə close out hissəsidir, layihənin bitmə hissəsi. Close out hissəsində bütün sənədlər, bütün məsələlər sənədləşdirilməlidir. Fərz eləyin, sizi göndəriblər Afrikaya və deyiblər ki, gedin ora, bir dənə xətt çəkin, neft xətti və yerin altında olsun və qəliz bir sistem verirlər ki, bu sistemi işlə. Sən eləməlisən, sən onun mühəndislik çərçivəsini çəkməlisən. Sən də heç bir xəritə çəkmədən, heç bir eləmədən başlayırsan işləri görməyə, turbalar çəkilir. Sabahları sən məcbur şəkildə həmin layihədən kənarlaşmalısan, harasa getməlisən, xəstələnmisən və s. Səndən sonra gələn adam layihədə əgər hardasa turba partlayıb, necə onu bərpa eləyə bilər? Hər yeri qazmaq məcburiyyətindən, düzdür? Ona görə bu problem olmasın deyə, layihənin hər bir fazasında hansı problem qarşılaşırsa onu sənədləşdirmək lazımdır. Filan məsələ çıxdı, ona qarşı biz bunu elədik, bu qədər kostu oldu, qeyd elədin. Layihədə filan məsələ dəyişdi, ona bunu elədik. Layihənin ümumi strukturu belədir. Əgər MS projektdə, yəni work breakdown structure-də dəyişiklik eləmirsənsə, tutaq ki, zəlzələ tutmuşun ayaqqabı 1000 manat, amma ayaqqabı 2000 manat çıxıb. Avtomatik dəyişmək lazımdır. Dəyişəndə də onun xüsusi sənəti var. Orada qeyd edirsən ki, bu sənətdə dəyişiklik olundu. Dəyişiklik də ona ibarətdir ki, 1000 manat əvəzinə 2000 manat əlavə olundu. Çünki səndən sonra gələn adam avtomatik olaraq həmin sənəti açıb baxmalıdır ki, proseslər necə yerinə yetir və nəticədə nəyə görə bu qədər xərc çıxıb və nəyə görə bu layihə gecikib. Close out da budur. Close out ən çətin sferalardan biridir. Çünki close outda layihə meneceri öz komandasını itirir. Çünki komanda gedir, bütün işçilər gedir və bütün işçilərindən razı şəkildə getməlidir. Yəni, hamı ilə əl sıxılmalıdır. Və ən maraqlısı odur ki, bu layihənin bu hissəsində lessons learned deyilən bir şey olur. Lessons learned. Hansı problemlər baş verilib və nəticədə çıxarılıb. Çünki sən bunları yazanda ki, nəticə bu çıxarılıb, dərslər bunlar öyrənilib, səndən sonra gələn adamlar həmin səhvləri eləməyəcəklər başqa layihələrdə. Və ən önəmlisi isə bundan əlavə 100% sonda parti olmalıdır. Layihəni həyata keçirəndən sonra insanlar qiymətləndirilməlidir. Yaxşılar yaxşı, pislər pis. Layihə meneceri əgər yaxşı iş görürsə qiymətləndirilməlidir və həmişə sonda bir parti nəzərdə tutulur. Çünki parti və insanların qiymətləndirilməsi o deməkdir ki, əgər bu təşkilat çərçivəsində olan bir layihədirsə, təbii ki, həmin insanlar sonra yenə də nəsə layihə eləyəcəklər. Onlarda artıq bir motivasiya yaransın ki, növbəti layihələrdə onlar ürəklə çalışsınlar və nəsə gözləntilər olsun. Və bütün bunlar olunandan sonra layihənin müştərisi ilə, layihə rəhbərinin imzası ilə layihə təhvil verilməlidir ki, onların gözlədiyi kimi bina yerinə yetirildi, yoxsa yerinə yetirilmədi. Hər bir nəzərdə tutulan, öncədən biz demişdik, hər şey imzalanıbdır. İnsanlar rəhbərlik tərəfindən ki, bu olmalıdır, bu formada olmalıdır. Bu şəkildə olmalıdır, bu ölçüsü olmalıdır və sonda da onlar yoxlanılır, quality management, keyfiyyət managementi və nəticədə imzalanır. Və bundan da layihə bitmiş hesab olunur. That's it.